Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi blogeri Qabil Türkoğlu, sizlərlə canlı yayındayım. Xahiş edirəm, yayımı beğenin, paylaşın. Çox dəhşətli bir, necə deyim, günləri yaşayırıq, çox dəhşətli prosesləri yaşayırıq, değerli həmvətənlərim. Artıq elə bir İlham Əliyev, elə bir oyun oynadı ki, xalqımıza, İlham Əliyev belə bir oyun oynadı ki, nəinki Qarabağ Azərbaycandır demək bizə qismət oldu. Yəni təmiz söhbət, sadəcə saxta söhbət idi bu. Bütövlükdə Azərbaycan Rusiyadır. Bütövlükdə hələ bu Qarabağ Azərbaycandır söhbəti var ha. Mənim köhnə izləyicilərim bilirlər. Bu Qarabağ Azərbaycandır şuarı çıxanda dedim millət, millət. Bu şuar çox təhlükəli şuardır. Qarabağ Azərbaycanındır. Məhz Qarabağ Azərbaycandır deməsi, bu Rusiyadan bizə ötürülən tez istidir. O deməkdir ki, Qarabağa görə bütün Azərbaycan işğal olacaqdır. Baxın, artıq gözümüz heç aydın olmasın. Artıq Ruslar Kürdəmirdədir. Artıq Ruslar Gəncədədir. Artıq poligon təmir eləyirlər. Nəm özləri üçün Gəncədə yataq qururlar. Ne bileyim o Kürdəmirdə aviasiyanın o pistlerinin sayını artırırlar, nağırırlar. Daha büyük şekilde yerleşirler Azerbaycan'a. Bir başa Rusya bütün güvvelerinle, bütün gücünle Ermənistan'da olan her bir bazasından artık Azerbaycan'dadır. Artık bir yakın günlerden önce daha da daşlanıp gelecekler, artık imzalar atılıp kol çekilibdir. Değerli vətəndaşlar, Qabil sən niyə belə edirsən bilmək olar. Mən nə ayırıram ki, bədbəxt köpək olur. Kürdəmirdə yoxdur mu bir ananın yobru? Bir bacını fırlayan, ananı, arvadını barmaqlayan Kürdəmirdə adam varsa, varsa. Bir əlaqə sağla gör Ruslar nə ayırır orada. Qabil nə ayırır ki? Qabil istəmir vətən əldən geçsin. Qabil istəmir vətəndən başqa millətin qoşunları olsun. Qanımızı içən Rusiya qoşunları olsun. Qabil neyniyir? Nə qayrır? Qabil istəyir uşaq pulu verilsin. Qabil istəyir bu xalqın sərvətləri bu xalqa məxsus olsun. Qabil istəyir Rus qoşunları Qarabağdan rədd olsun. Qabil istəyir ərazi bütövlüyümüz bərpa olsun. Qabil istəyir ki, milli hakimiyyət olsun. Qabil nə istəyir? Səs gəlmir axı yazın. Burada kimdir yazan səs gəlmir? Səsim necə gəlir? Xahiş edirəm yazın. Burada səsin tempinə də baxaram mən indi. Xahiş edirəm yazın görüm səsim gəlir, gəlmir, necə gəlir bu barədə yazın. İndi mən motivlərə keçəcəm konkret. Səs əladır. Bəli indi trollardır bir də görsün. Yox bu xanım troll olamaz. Amma bayaqca trolldu. Deyir Qabil sən niyə belə eləyirsən? Nə qayırıram mən göt oğlu göt. Nə eləyirəm ki mən? Mən nə qayırıram? Nədir? Bugün Bakıda 3 tane yanı oldu. Avtosalon yandı. Klinika yandı. Taxta, şalban, stroy materialları olan deməli yandı o. Prospekt olan. İndi mən neyim? Bakıda yan hamı da bilir ki bunu yandırdılar. Mən nə qayırım? Dillənməyim ha. Bütün qoşunların növləri başına gətirildi Paşayevlərin. 30-35 yaşında ağzından soska hissi gələn, əskerlikdə olmayan nədir nədir? Paşa Holding denen hesablayıcı gətirdilər, Müdafiə Nazirinin mavin qoydular. Her yere Paşa Holding. Odur, o boyda Müdafiə Sənaye Nazirinin gətirdilər, ağzından süd yiyisi gələn, heç əskerlikdə olmayan bir adamı gətirdilər, qoydular Müdafiə Sənayesinin başına. Mən nə deyim? Bir tədbir olur Qarabağda, Qarabağ alan oğlanlar, daha doğrusu İlham Əliyevin, Putin'in maraqlarının qurbanı olanlar qalıb qıraqda, harada şərəfsizlər var, onları gətirirlər. Qabil, Qabil, niyə belə eləyirsən? Dalbayıb, köpüyü ol. Deməli, deyən həmətən, deyəli soydaşlarım, xahiş edəm yayımı gedişat, hadisələr o qədər sürətlə inkişaf eləyir ki, hətta biz, əvvəllər var idi ha o vaxtı, balanslı siyasət, nala mıxa vurma, bu dəfə Amerika belə deyir, gələn dəfə tərsinə deyir, İlham bu dəfə Amerikanı hədəf alır, 2 gündən sonra Amerikaya qucaq açır, ya səfər eləyir. Ay qardaş, belə söhbətlər öldü, bitdi, qurtardı.
Belə söhbətlər öldü, bitdi, qutardı. Hətta bəzi adamlar fikirləşir ki, İsrail 67-48-ci illərdə İsrail yenə belə vurdu da. Yo, bu vurmaq o vurmaqdan deyil. Bəzilər deyir ki, Türkiyə zaman-zaman necə deyərlər, cüzi də olsa, zəif də olsa faiz artımı olubdur. Türkiyədə belə şeylər olubdur da, darbələr, marbələr. Yox, bu ondan deyil. Bu Erdoğan ondan deyil. Bu Türkiyənin parçalanmasına yönəlikdir bu. Bəzilər deyir, ruslar da əvvəllər soyuq müharibələr olubdur da, əvvəllər tarix boyu biz də oxumuşuq ya görmüşük. Soyuq müharibələr olub, nə bilim, hətta böyük Amerika ilə Rusiya arasında. Bu ondan deyil. Bu ondan deyil. Bu artıq birbaşa ham bilir ki, Rusiya ilə Amerika birbaşa müharibə ən son anda eləyə bilər. Qaldı ki, bu Rusiyanı kifayət qədər yerinə otuzdurası, Moskvaya qədər gedib çıxası, Ukrayna kimi güclü bir ordunu silahlandırıblar. Ukrayna kimi güclü ordu artıq Rusiyanın dizini yerə qoyubsa, o Rusiyanı da hələ belə zəif yaxalayıbsa, Amerika qərb onun xirtdəyini buraxmaz. Bundan əlavə Taliban, Əfqanistan, Pakistan, Hindistan, bu qədər güclü Amerika tarixdə olmayıbdır. Tək qütblü dünyaya, tək Biden nə dedi çıxanda? O elə belə uşaq da öyle. Amerikanın prezidenti elə belə adam deyil. Putin kimi çamadan daşıyan olmayıbdır. Amerikanın prezidenti birbaşa qlobal güclərin mesajını verdi. Tək qütblü dünyaya gedirik biz. Bütün diktatorların götü dağılacaq. Yeni düzəndə diktatoraya ehtiyac olmayacaq. Baxın, deyələmədən. Gəlin keçmişə baxın da, tarixə baxın. Biraz özəl söhbətlər edirəm ki, Zəki bəy gəlinə kim. Tarixə baxaq, tarixə. Tarixi hamınız yaxşı oxumusunuz, mən elə gəlir, çoxunuz. Ən azından ibtidai icma quruşundan, daş dövründən, feodalizmdən, quldarlıq dövrü, o devirlərdən xəbərləriniz var da, indi çox dərinə getməsi üzrən. Hamımız bilirik ki, indiki dönəmdə diktatorlar var, ha, diktatorlar, diktatorlar, ha, qardaş Səddam Hüseyin diktator olubdur. Qəddafi diktator olubdur. O birisilər olubdur da, mübarəki, nə bilim, nəyisi, o Tunisin prezidenti. Ayə, bu diktator başqa şeydir. Diktator dönəmində o zamanın diktatoru başqaydı. İndinin diktatoru başqadır, başınıza dönüm sizin. O zamanın diktatoru xalq üçün diktatoruydu. Xalqın diktatoruydu. Xalq hökuməti qurmuşdu. Necə deyərlər? Baxın, dünyada Misir kimi yaşayan yox idi. Liviya, Qəddafi kimi yaşayan, yaşadan xalqın ikinci bir rəhbər yox idi. Səddam Hüseyin kimi yaşadan yox idi. Qardaş, hər şey xalqın idi. Nefti də, qaz da xalq. Belə bir dənə ac qalan, qarnac olan adam tapanmazdınız. Yaxşı, indi sual ortaya çıxır. Bəzilərinizin belə başınıza girib ki, Qəddafi, Hüsnü Mübarək, Səddam Hüseyin çox xalqını sevən olub, eləmi? Belə düşünürsüz də, xalqını sevən olubdur. Belə düşünürsüz də arada bir, bunlar İslamiyyəti sevən olub. İslam mücahidi deyən adamlar oldu. Bunlar Amerikaya tərəf hədəf aldı. Amerikanı, bunlar, nə danışırsınız? Posturaqçı şeylər damısın, nə danışırsınız? Yaşı sizə, sizin İraqın zənginliyindən xəbəriniz var. Sizin Liviyanın zənginliyindən xəbəriniz var. Yaşı, deyələmədim, Səddam Hüseyin istəsəydi, Səddam Hüseyinin qızıldan evləri, gəmir, hər şey var. Səddam Hüseyin istəsəydi, Afrikada o müsəlmanların bir cəşiyi acından ölməzdi. Öz də o dönəmlərdə Afrikada o müsəlmanların daha acılıq dönəmi keçirdiyi bir dönəm idi. Bəs Səddam kimi adamlar, Qəddafi kimi adamlar olan yerdə, sərvətləri, milyardları, trilyonları olan yerdə niyə Afrikada acından ölən müsəlmanların ən ağır durumuydu? Hə? Bəzilər deyir, eşq olsun. Bizim Zeynalabdın Tağıyevimiz var. Nə bilim, onun yanında yörəsində olan milyarderlər var. Hamısının götünə qoyasınız, elə qoruna soxasınız. Nə danışırsınız sizə? Nə ağlınız özünüzü idarə eləyir? Başınıza dönüm sizin. Ağlınız özünüzü idarə eləyir? Nə Hacı Zeynalab, nə Bakıya su çəkib işte, nə bilim, nə qələt eləyib işte. O zaman Azərbaycan xalqının ən ağır dönəmi idi mi? Dönəmi idi. Babaların acından ölürdü mü? Ölürdü. Mənim şəxsən atam, babam, mən hörmətli adam olub. Deyir ki, 41-45-də, 47-də, 48-də çarıq çeyniyirdik.
Mənim dədəm, babam deyirdi, mən yadımda uşaqdır. Mənim babam neçənci təvəllüdü idi, ay Allah, qoy deyim sizə. Beşinci il idi, yoxsa ne? Beşinci il idi səhv eləm, mənim babam. Mənim babam deyirdi ki, təsəvvür elə, babam beşinci il idi. 1905-ci ildə anadan olmuşdu. Yəni Heydər Əliyev anadan olanda mənim babamın demək olar ki 18 yaşı var idi. 17, 18 hər nəysə də. Heydərin də bilinir ki, biri də 20-də olub, biri də 21-də. Biri də əsgəriyə görə 23-cü ilə saldılar yaşı düşməsin. Müharibə qutarana kimi. Hər nəysə. Babam deyirdi ki, çox ağır dönəmlər yaşayırdı. Hən o Zeynal Abdınların pulunu balta kəsməyəndə, nefti çıxardanda hay, huy, dirji, huy. O zaman mənim babam deyirdi ki, biz elə aclıq çəkirdik ki, mamır yirdik, mamır. Nə bilim, dəri çeynəyirdik. Ay yaxşı, sənin biri var idi, o milyarderin adını yazın, xahiş edirəm. Xahiş edirəm, yazın. Mənim yadımdan çıxıb, belə zaten olar, sizin şeyinizə sürtüləsi adamlardır. Hani bir milyarder var idi, 70 indinin pulundan, indinin pulundan. 70 ya 80 milyard pul eləyir daha indinin pulundan ha. Özdə nağd pul var idi daha külçə şəklində, qızıl şəklində. Deməli o birisi hansı milyarderdən danışıram? Zeynal Abdullah yox. Onun o vaxtı birisi də hərə öz bölgəsindən neft çıxardı. Yəni 100-dən çox neft çıxardan adam var idi. Yəni Zeynal Abdın yalnızca ən daha zəngini idi, daha böyüyü idi. Yoxsa neft çıxardanlar çox idi və neftdə milyarder olanlar da çox idi. Mən sizə deyirəm ki, o şeyi Stalini prezidentliyə qədər qaldıran milyarderlə danışıram. Hansı ki, Stalini öldürmək Gülsümdür, Gülsənəmdir, nədir o Şəmkirli, Stalini qaçırdırdı o qadın. Stalin siyasi mühacir imiş və Stalin Vorzakon imiş o vaxtın, kriminalı Vorzakonu və Stalin qonur həmən o hacının o neft çıxardan milyarderlərindən birinin belinə. Deyir, ya səni öldürəcəm, ya da pulumu mənə verməlisən. Adam da götə girir, adam biri var, Stalini Stalin eləyəsən, SSR-nin başına gətirəsən, Azərbaycan xalqının maraqları üçün. Biri də var, yo, ermənilərin marağı üçün, bizim özünün marağı üçün, nə öz qorxudan həyatda qalmaq üçün, nəsə, bütün sərvətini verir Stalinə. O indinin puluna 70-80 milyardı, nə deməkdir, milyard dollar, nə deməkdir? Təsəvvürün Stalin eləyən təbliğatını, bütün hər şeyini, bütün nədir, hamısını pulla aldı da, partiyalar da aldı pulla, gücləri də, qüvvələri də aldı, o da kriminal adam. Biri Stalinə qarşı çaşan kimi içindən avtoritet göndərirdi, ölümlə hədələyirdilər və salam. Deyəsən, Musa Nağıyevdir, düz yazır bu Sabuş. Nəysə, dəyərlə mətələr. Hani Stalin eləyib prezidentliyə qədər aparan 80 milyard indinin pulundan dolları xərcləyən bizim milyarderlər olan yerdə, bizim Zeynal Abdın Tağıyevlər olan yerdə mənim babalarım niyə çarx kəmirməli idi? Bax, indi İlham Əliyev ostro-ostro deyir ki, mən 70 kitab yazmışam, 80 kitab. Halbuki kimlərsə yazıb kitabı, düzdür, ölmü? Vaxt gələcək bir 500 il. Dən sonra, 1000 ildən sonra, 1-2 əsrdən sonra nəyə görə tarix kitablarında yazılmalıdır? Pulu var yazdırıb da göt verənlərin. Pulu var yazdırır da kitab, göt verənlərin. Nəyə görə tarix kitablarında və yaxud qeyri-tarix kitablarında biz oxumalıyıq ki, Azərbaycanın gözəl iş adamı olubdur. Putinin yanında olan, nə bilim, milyarder İlham Rəhimov. Nə bilim, milyarder filan kəs, nə bilim, milyarder obisi, milyarder nədir, Musa, nədir, talış balası nədir, deməli, hər nəysə, mübariz, milyarder nə bilim filan kəs, milyarder filan kəs, nə danışırsınız siz, nə danışırsınız siz, bugün Azərbaycanın azadlıq aşıqları meydanda qalıbsa, bir adam onlara bir çörək vermir ki, nəfəsi gəlsin, danışsın heç olmasa. Bir nəfər bu, xalqın qeyrətli oğlanlar zaten iki istiqamətdə hərəkat gedir. Eşq olsun Qənimət bəyə. Qənimət bəy mühacirətdə olanların koordinasiya mərkəzini yaradır, hamını bir yerə toplayır. Bəli, böyük gücdür. Biz də bu anda mühacir hökuməti barədə hərəkətimizi yüksək səviyyədə edirik. Sözüm indi ondan getmir. Hani o milyarderlər biri kömək eləyirmi? Yox. Gələcəkdə amma tarix kitabına yazılacaq ki, hər dönəmin olduğu kimi bu dönəmimizin də milyarderləri, iş adamları. Hamısının ağzına tiş eləyəsiniz. Hansı kişidə, heç bir də kişi deyil olar.
Heç biri de kişi deyil olan. Olayın size kişi gör. Ne vurulan memur, ne vurulmayan memur. Pul olanın kişiliğini unudu. Vessalam. He, bir tane şeydi. Bütün halk kim içinse gözyaşı tökür. Ay, bunun malicesi için, bu körpənin mi, bu kadının mı malicesi için gözyaşı tökür. Bütün Azerbaycan bundan danışanda ya Mübariz düşür ortaya, ya o birisi düşür ortaya. He, bunu eləyirlər, hamı da deyir. Ba, eşk olsun, eşk olsun Mübarizə. Bunu elədi. E, ne danışırsa? Azerbaycan'ın hem Hacı Zeynalabdı ne olup onun etrafında bir onlarla yüzlerle milyarder olup hamısı göt verenin biri olup hamısı oğraşın biri olup benim babalarım acından ölübse benim babalarım hemen vaxtı çarık cemribse sizin babalarınız çarık cemribse o hele birinci dünya muharibəsi ikinci dünya muharibəsi bunların pulu milyardları Stalin eləyən bunlar olubsa SSR'nin zəncan biz yine sefil rezil gününde kalmışıqsa, ermeni her evde kadar gelip girebilipse, Nuru Paşa gelip ermenileri gizleden karşı darmadağın elədisə, kardeş, tüpresiniz o milyarderlerin yüzüne. Tarih boyu Azerbaycan'da heç bir milyarder halkı düşünen göt veren olmayıbdır. Heç bir tarih boyu Azerbaycan'da milyarder zengin adamın namusu, gayreti, çiliyi olmayıbdır. Bak bu gün de biz onu yaşayırıq, bu gün de biz onu görürük. E bakın hiç, ya lülüşünden yarayıp milyarder olup, lülüşünden yarayıp milyarder olup, göte yaxşı girip de kaynatıya, kaynata da milyonçu olup. Ha. Ya da halkın kanını sorarak milyarder olup. Ha, o Zeynal Abdınlar zatlar var idi. Yani kimin tüm nefti satırdılar, kimin tüm nefti tapdılar. İncil üstünde kardeş. İngilizden Rus'un yamyamı uşağı olublar da kardeş. Vessala. İndi biz deyirik 70 milyar. Biz deyirik Zeynal Abdın bunu. Ha, o da İngiliz deyip belə ananı belli yerim. Rus deyip ananı belli yerim. Sen pulun benim. Bu cür İlham Əliyevin pulu kimlerdədir? Putin'de, Erdoğan'da ve diğerlerinde. Öyle mi? Bak Zeynal Abdın da böyle bir şey olubdu. Bu cür İlham Əliyevin pulu kimlerdəsə olduğu kimi. Veyahut bu cür İlham Əliyevin pulu en çok pulu Putin'de Erdoğan'ı koyak kırağa. Birinci eşalon pul bunlara gedibdi. Zorlama, hədələmə, nə, minmə yolundan. Ama könüllülük prinsipinde, dostluq, sirdaşlıq prinsipinde İlham Əliyevin ikinci dərəcəli etap, ikinci mərtəbə pulu kimdədir? God Nissan oldu. God of Ford oldu, nə, Mercedes oldu, Nissan oldu. Bak, God Nissan oldu. İndi, bakın, God Nissan onu oğlanı oxşar qızını əslində qalsa bu böyük bir qalmaqaldır. Əslində qalsa bu ailənin bir açıqlamasını verən yoxdur. Əslində. Bak Elçi bəy gəldi prezidenti oldu. Elçi bəy kimliyini açıqlamadı. Vəzirov gəldi oldu. Vəzirov kimliyini açıqlamadı. Nə bilim şey gəldi Ayaz prezident oldu. Kimliyini açıqlamadı. İsa Qəmbər gəldi. Bu prezident o kimliyini bunların hamısı heç biri Azərbaycanlı deyil. Heç biri Azərbaycanlı deyil. Elçi bəy qarışıq. Ve heç biri de bu xalqın maraqlarından xidmət eləməyib, hamısı da Rusun KGB'nin köpəyi olublar. Hamısı da Rusun KGB'nin köpəyi olublar. İndi bak, indi mən indi bir tərəfdən KGB'den Azərbaycan DTK'dan məlumat aldıq ki, Kevenşik var, adını yazın ora zəhmət olmasın. Kevenşikdən Mehriban Əliyeva sevgiliydi. İlham götünü verdirəndə barlarda, qumarxanalarda, orada burada. Bunlar cütləşiblər. 2001-ci ildə Mehriban doğubdu. Ve İlham Əliyev bilər, öldürər, Moskvada qalıb, orada qalıb. Axı doğubdu. Kevenşiki çox sevirdi. Ondan uşaq dünyaya gətirmək istəyirdi. Doğubdu. Uzun sözün qısası. Uşağı öldürər deyə İngiltərədə böyüdü. Mənə elə gəlir, həmən uşağı God Nisanova veriblər. Mənə saxlamaq üçün, evlatlıq üçün God Nisanova veriblər. Mənə elə gəlir. Çünki o uşaq həmən uşaqdır. Bəlkə yalan deyərəm, bəlkə düz deyərəm. Lap belə deyək də, Mehriban doğduğu olmasa da, yəni balaca Heydər Əliyev öz bacısından evlənməsə də, deyək ki, God Nisanovun qızı olsa da, əslində oğlana oxşuyur, amma deyirlər ki, qızdır. Olsun qız olsun, hər nə olur olsun. Lap mən deyən səhv olsun, sizin düşündüyünüz elə yapın düşündüyü kimi olsun. Bütün hallarda İlham Əliyevin sərvətini, pullarını, milyardlarını God Nisanov fırladır mı? Ən böyükü God Nisanovdum, görürsüz?
Orada hər söhbətə görə məhkəməyə də getmək olmur. Görürsən, İlham Əliyev o biri ölkədə bir dənə orada borzaq şey borzakon yetişdirir. İlham o biri ölkədə zaten yatır, durur, nə bilim, nə eləyir, oturur, durur. Vso, hə, bunu bəylərin sezurasından keçir, keçir, keçir. Vso, göndərir Rusiyada bazarların palajeniyasına, bağçına. Vso, Qabil burada namus söhbət edir, bağırır, Qabil eşitmir. Özəllə deyilə, Qabil, sən nə ötə ölürük, biz bomba bulansan. Mən bir kəlmə sözümü yerinə yetirmirlər, ya mənim namus söhbətimə girişmirlər. Amma namusdan, qeyrətdən, hər şeydən danışırlar, hər söhbətə gedirlər. Qabilin namus söhbətinə, xalqın namus söhbətindən başqa bütün söhbətlərə gedilir. Yəni, pomidor satan, xiyar satanın qulağı kəsilir. Deməli, sözüm indi ondan getmir. God Nisanov İlham Əliyev pulunu fırlayırsa milyardlarını, deməli, God Nisanov kimi gör nə qədər iş adamları İlham Əliyevin milyardlarını fırlayır. Nə qədər iş adamları İlham Əliyevin milyardlarını fırlayır. Gördünüz mü? Dəyərli məsələn, dəyərli soydaşlarım, məsələni nəyə gətirirəm mən? Məsələni ona gətirirəm ki, dostlar, indi sabah deyiləcək, God Nisanov iş adamıymış. O birisi iş adamıdır, bu birisi iş adamı. Nə iş adamı danışırız? Hansı iş adamına? Hamısı şərəfsizdir, hamısı alçaqdır, hamısı əclafdır. Hamısı əclafdır. Təmiz söhbət eləyək də. Hə, deyəcəksiniz, qabı, sizə də çağda dəstək verən bir iş adamı var da, İlqar Hacı. İlqar Hacı kasıb oğlandır ki. İlqar Hacı kasıb oğlandır, siz bildiyiniz kimi deyil. Bildiyiniz kimi deyil ki, İlqar Hacı'nın milyardları var İlqar. İlqarın hər şeyini əlindən aldılar, bir balaca xəçlik pulu verib ölkədən qovaladılar. Və s. İlqar Hacı pul verəndə deyir, bala, qardaş, mən bunu balamın boğazından kəsib verirəm. Sən məndən pul istəyirsən. Mən deyirsəm ki, balamın boğazından kəsir sabı pul verəm. Sən məndən pul istəyərsən? Düz deyir ki, hansısa bir hərəkatlara, nəyimsə, hansısa bir obyektimiz adımı, nəyim, haradansa kəsir eləyib düzəldərəm, hansısa bir toplantınımı, hansısa bir yığıncağım eləyərəm bunu deyir. Amma adam bildiyiniz kimi elə milyonları zadı olan adam deyil. Yəni elə bildiyiniz kimi də zəngin adam deyil. Adam olub, milyardları olubdu. Rusun vaxtından milyonları olubdu. Rus dağılmamışdan. Adamın əlindən alıblar hər şeyini. Soyub soğana çeviriblər. Qutardı getdi. Dənəmədənəm, dəli sözüm. Yəni, bu sözümün altını cizirəm, imzamı atıram. Azərbaycanda milyonları, milyardları olan heç kimin namusu, şərəfi, qeyrəti olmuyub. Bu, bugünümüzdə də belədir. Bu, ən yeni tarixdə də belə olub. Orta əsrlər tarixində də, qədim dünya tarixində də. Hər zaman belə olub. Hər zaman belə olur. Qaldı keçək kimliyimizə. Biz türkük. Dərin köklərimiz, gücümüz var. Ancaq baxın, dəyərli vətənlər. Liboy yerdə qəbirləri eşələyirsən, qəbirsanlıqlara gedirsən, qədim qəbirsanlıqlara, hər cürə dildə var. Ərəb dilində var, fars dilində var, alban dilində var. Nə o belə-belə, nə əlifbası deyirlər, onunla var. Ə qardaş, bir əsrdə dünyada bir dənə dünyada bir dənə mənə millət deyin. Dünyada bir dənə dövlət deyin. Dünyada bir dənə xalq deyin ki, bircə dənə, bircə dənə. Hələ ən sonuncu əsrdə 4 dəfə əlifbası dəyişsin. 4 dəfə. 4 dəfə əlifbası dəyişən millət ki biz. 4 dəfə əlifba dəyişmə nə deməkdir, bilirsən? 4 dəfə kimliyini dəyişirsən. İnsanlığını dəyişirsən. 4 dəfə. 4 dəfə əlifbası dəyişən yeganə dövlət bizik. Bütün öz torpaqlarla 11 kilometrə Türkiyə daxil, öz torpaqlarla, tarixi torpaqlarla sərhəd olan dünyada yeganə ölkə bizik. Ərazisini, əhalisini nəzərə alaraq infarktdan ölən birinci yerdə bizik. Ərazisini, əhalisini nəzərə alanda ən çox necə deyim, repressiyalar bizdədir. Dünyanın heç bir ölkəsində heç bir diktator, hansısa bir söz azad, hansısa bir fəalın, siyasi fəalın ailəsinlə, nəslinlə cəzalandırmır. Ailəsinlə. Yeganə İlham Əliyevdir ki, haqqı deyən adamın ailəsini də təsir eləyir, nəslinə də təsir eləyir. Yatağına girir, nə bilim, ocağına girir. Dünyada yeganə ölkəyik, biz təkcə neft, qaz yox, biz qadın satırıq. Baxın, bir dənə ərəb göstərin Ermənistanda bazlıq eləyən. Bir dənə Gürcüstanda bazlıq eləyən ərəb göstərin.
Bir dənə bazdığa Belarusiya gedən ərəb göstərin. Bir dənə bazdığa Ukrayna gedən ərəb göstərin. Bir dənə Orta Asiya ölkələri, Qazaxıstan, Özbəkistan, Türkmenistan, Qırğızistan, Tacikistan. Bu 5 ölkəyə bir dənə bazdığa gedən ərəb göstərin mənə. Pribaltika ölkələrinə, Latviya, Litviya, Estoniya, bir dənə bazdığa gedən ərəb göstərin mənə. Deyəcəksiz Almaniyada ərəb bazdığı eləmir. Almaniyada kurallar var. Hər şey devletin qeydiyyatındadır. Ora ərəb də gedə bilər, mən də gedə bilərəm, sən də gedə bilərsən. Ancaq Azərbaycanda ərəbin bazdığı elədiyi yerdə, ərəbin yediyi yerdə, ərəbin gəzdiyi yerdə sənin imkanın var mı? Sən də gəzəsən, sən də bazdığı eləyəsən. Yəni, dəyərli vətənlər, dəyərli soydaşlar, dəyərli vətənlərim, dəyərli soydaşlar. Baxın, burada bir şey yazılıb, sadəcə mənə pis təsir elədi. Mənə pis təsir elədi. Nəyə görə? Burada adı başqa cürə yazıblar. Hər yerdə paylaşıram. Mən də çaşdım elə dedim də keçən efirlərimizdə. Polis vətəndaşın cinsi orqanını ağzına alır. Belə deyil dostlar. Burada səhv yazıblar. Burada indi mən göstərəcəm ki, sadəcə polis cinsi orqanını vətəndaşın cavan oğlanın ağzına verir. Baxın, burada səhv yazılarda Zəki bəy mənə atdı bunu. Budur baxın. Polis cinsi orqanını döyə döyə, özdə 2 dənə ya 3 dənə polisdir. Bax, cinsi orqanını ağzına al deyir. Açıqca deyir, ağzına al. Polisin forması da düşür, sifəti də düşür. Burada indi biraz mən efirə verəcəm də o qədər yaxşı düşməyəcək. Polis sadəcə cinsi orqanını oğlanın ağzına verir. Yəni bir insanın da adi bir vətəndaşın ağzına verir. O da indi əlində telefon açıq imiş. O da indi telefona çəkibdir. Belə, yəni telefonu açıq qoyub da dəyərləmədən. Elə bil ki, kiməsə mi zəng eləyib, məsələn, görüntülü şəkildə. O da götürüb açıq düşüb, ya kamera ilə açıq. Bütün hallarda baxın, polis vətəndaşı küçədə tutur, cavan oğlan, yaraşıqlı oğlandır, gənc oğlan. Polis də qadınla yox, oğlanla cins əlaqəyə girməyi meyilli polisdir. Vəssalam. Polis deyir, mənimkini ağzını almalısın. Vəssalam. Və indi görün, qızları neynəyirlər. Bax, görün, qızları neynəyirlər, ha, qızları. Gəlin baxa. Eləmə. Eləmə, eləmə, qardaş, eləmə. Polisdir, bax, görünür, bax, başı, bax, sifəti, forması. Eləmə. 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 Görsən nə deyil, nə deyil, qəhbə, çal. Görürsün nə deyil, qəhbə, çal deyir. Fikir verirsinizmi? Dəyərləm. Eləmə. Eləmə, eləmə, qardaş, eləmə, polis sənsən, eləmə, eləmə, eləmə. Gör nə deyir, üzr istəyir, hər kəsdən üzr istəyəmə, deyir, kimi görürsən, deyir, bax, görürsən, səsləri işitirsiniz, mən demirəm onu, polis deyir, polis sabiti deyir, deyir, kimi görürsən, deyir, çal deyir, aşından ölənsiniz, deyir, çal deyir, çalmalısan, deyir, buna bax, baxın. Səslərə diqqətlə qulaq asın. O eləmə sözünə qulaq asın. Polisin ağzına qulaq asın. Eləmə. Eləmə, eləmə, qardaş, eləmə, polis. Görürsən, deyir, aç ağzını. Aç ağzını. Eşidirsiniz də yəqin bunu. Aç ağzını. Bax, görürsün. Polis sənsən, eləmə. Baba, eləmə. Baba, baba, aç ağzını. Bax. Zatın ən əhlə. Hə, deyir, aç ağzını, deyir. Baxın. Eləmə. Eləmə, eləmə, qardaş, eləmə, polis sənsən, eləmə. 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 Eləmə, aşı, eləmə. Polis sənsən, neyin istəsən? Polis adamı ağzına verir. Aşı, neyin istəsən? Polis sənsən, eləmə. Eləmə. Aşı, eləmə. Evə gəlib sonra yalanmırsınız, cizdin la. Eləmə. Eləmə. Mama gəlir, qatırsın, qəhbə. Qəhb, mən cüzsəm. Aşı, eləmə. Polis sənə sən məni qorma olsan. Evə gəlib sonra yalanmırsınız, gecə qorxunur. Aşı, eləmə. Eləmə. Yəkə kişi sən, ha, qanun var, polis var. Belə olmaz. Aşı, belə olmaz.
Eləmə. Dəyərli vətənim, dəyərli soydaşlarım, polisin sifəti də görünür. Görürsünüz ki, polis deyir, evə çörək alanmırsınız. Yəni, siz sən mən şeyimi çal, mən sana çörək pulu verərəm. Və yaxud sən qorxaq şeysən, mənə güc gəlirsən, mənim əlimi qaytarsan, deyir. Baxın, dəyərli vətənim, indi bilin ki, qızınız, oğlunuz çölə çıxanda istənilən polis götürüb, bax belə elə maşındaca zorlaya bilər və heç kim də ona heç nə eləməz. İlham Əliyev arvadı qəhbə İlham Əliyev deyib ki, İlham Əliyev deyib heç bir polis cəzalanmayacaq. O boyda Gədəbəy söhbətində gördünüzmü, şəhidin anasını yıxdılar, döydülər də, şəhidin anasının ağzına qaz da sıxdılar. Hər şeylə elədilər, dedilər, İlham Əliyev çıxdı, deyir ki, orada tək günahsız polisdir, polis düz eləyib, polis cəzalanmayacaq. İlham Əliyev bilir ki, polisin dubinkasından Putinin cinsi orqanından sallaşıb İlham Əliyev. Zəki bəy, necəsiniz Zəki bəy? Ay, sağ ol, Allah razı olsun, çox yaxşı bir mövzuya toxundun, Allah saxlamış, həqiqətən. Dünən biz danışırdıq, mən düzünüzü gülmək etmişim, biz hirsimizdən gülürdük. Bütün Allah Teala, bütün bu mücadilə edənlərin nəzəri Allahın başının üstərində olsun hamının, mücadilə edən, yəni insanlar ruhdan düşməsinlər, küstahlarımızın da ged-gedə sayı artır mücadilə edənlərin. Yəni bu bəladan qutarmaq üçün Allah bizə yar olsun, Allah bizə kömək olsun, Allah Teala bizi həqiqətən haqqın yoluna yönətsin ki, biz bunlara əməlli başlı şillətəti yumruğumuzu vura bilək və bunları zoopark qəfəsinə salaq. Moderatorlara da təşəkkür edirəm ki, sağ olsunlar ki, burada bunların trollarının, yəni bu iğrənc, mındar, ilham, necə deyərlər, o qaloş mehribana, mehirquşa, yəni ki, demək istəyirəm ki, bilsin ki, o da ki, qancıq, yəni ki, biz ruhdan düşməyəcəyik. Moderatorlar sağ olsun onların o fakələrini, o alçaqlarını, o mındarlarını qoymurlar burada erişiklə ilə məşğul olsunlar. Al, buyur qardaş, buyur. Deməli, dəyərli vətənim, dəyərli soydaşlarım, Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. İndi çox hörmətli generallar mənə yazacaq. Zatən günorta bir neçə kəlmə danışdım. Xiyar əyri pitifdir, ailəm bir-birinə dəyibdir. İlham Əliyev burada polis belə oyun çıxartdı. İlham Əliyev orada, nə bilim, Ləmanla Tolik bir-birini qırdı, Tolik dedi, Ləmana ağzını çıraram. O tərəfdə məni nə bilim, bir xosrovdur, xokkulüdür, mokkulüdür, nədir, bir cədə oğlu, cədə qabili hədəf alır. Bu andan bir-iki nəfər səsi çıxan oğullar var, onu da İlham Əliyev, Mir Şahinləri, AzTV-ləri hədəf alır. Aləm deyə bilinə, hamının başını qatırlar petxularla, baboşlarla, ancaq Rus ordusu, ancaq Rus mütəxəssisləri artıq Gəncədədir, artıq Kürdəmirdədir, artıq Bakıdadır. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, qırğın da başlayıbdır. Az sonra çox hörmətli generallarımızdan hakimiyyətin daxilində olan qırğınları sizə çatdıracam. Deməli, dəhşətli aləm dəyib bir-birinə, pox-poxa qarışıbdır. Bir əzdən biz bunlardan yavaşca-yavaşca danışacağıq. Bu arada Mehriban Əliyeva ilə Ramiz Mehdiyevin qırğınıdır. Qırğının nəticəsində Bakı yanır. Niyə yanır? Kim kimi yandırdı? Nədir, nə deyil? Hamısını az sonra deyəcəm. Ancaq sizdən xahişim var. Bax, bir halda ki, əyrə oturaq düz danışaq, təmiz söhbət edək. Bir halda ki, mənim 5 il 6 il bundan qabaq dediyimin indi siz şahidi olursunuz. Deyirdim, ha, İlham Əliyevin sonu gələndə Azərbaycanı İrana, Rusiyaya verib, müstəqilliyimizin içinə edib gedəcək, xalqı qırdırıb gedəcək. Deyirdim mən sizə? Deyirdim mi? Ay, sağ ol. Qarabağ, 44 günlük savaş Qarabağ alındı, eyfariyyasına uymuşdunuz. Mən sizə 3-4 aydır deyirəm ki, Rus ordusu Gəncəyə gələcək, Rus ordusu Bakıya gəldi, gəlir, qərərgahlar tikiləcək. İndi mən deyəni bütün hökumət kanalları, bütün hamı deyirmi? Qardaş, mən deyən bir neçə aya ortaya çıxırsa, ya bir neçə günə ortaya çıxırsa, deməli, məni nədən izləməməlisən? Mən indi deyirəm, polislərin hamısının pornosu çəkilir. Mən nələr deyirəm, indi bax, bu saat, bax, bu saat. Hamı deyir, hə, yandı, dərnəgül yandı. Bəzi adamlar bilmir dərnəgül nədir. Nədir, nə deməkdir ora? Bəziləri bilmir. Bəziləri yox, heç kim bilmir onları kim yandırdı, niyə yandırdı. Heç kim bilmir. Onu qabil deyəcək. Az sonra deyəcək, hələ klinikada yandı, hələ
Avtosalonlar da yandı. Oo! Tək elə bilirsiniz. Dərnəgül bazarı yandı. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu klanlar arası hansı davanın nəticəsidir? Belə Bakını ümumiyyətcə yandırırlar. Xəbəriniz varmı ki, Amerika səfirliyi bu gün bağlandı? Deyirlər ki, bax, bayram imiş deyə bağlandı. Yaxşı, mən gün orta da sual verdim. Siz indiyə kimi bu yaşa gəlmişsiniz, eşitmişsinizmi ki, hansısa bir gün Amerika səfirliyi işləməyəndə durub müxalifət və iqtidar kanalları elan eləsin ki, Amerika səfirliyi bu gün işləmir? Onuz da bu xalqı Amerika səfirliyinə yaxın buraxırsınız mı? Amerikanın işləməsi, işləməməsi bizim Xaricişlər Nazirliyinin maraq çərçivəsində ola bilər. Bizə nə dəxli? Bunu indiyə kimi elan eləməmişdinizsə, indi niyə elan edilir, sonra da deyilir, yox bayram imiş. İnanın Allaha, Bakı bombalanacaq. Və bugün mən deyəni etmirsiniz. Bugün mənim maraq dairənizdə, baboş burada mənim yerimdə oturub baboş antilikot yesəydi burada 5-10 min adam canına baxardı. Bugün Ləman döşünün o qara giləsini belə göstərsə efirdə, sinəsini açsa burada 30-40 min adam baxardı. Biz belə geri zəkalı müsəlmanıq. Biz belə geri zəkalı türkük. Ancaq gözləyirik o birdən başımızı o qət kötüyünə qoyanda da nə edirik? Onda başqa çarəmiz olmur. Sadəcə qəssabın baltasını, bıçağını yalamaqdan, yalayan dana kimi hərəkət edirik. Dostlar, dostlar. Sağ olsun Azərbaycanın şərəfli generalları var və şərəfli generallar hal-hazırda bu yanğınlar, hal-hazırda Kürdəmir, hal-hazırda ölkədə gedən proseslər barədə mənə bax, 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 sökə-sökə yazırlar, atırlar, mən az sonra sizə çatdıracam. Zəki bəy, Amerika səfirini bağlayır, ruslar artıq, Qənimət bəy də dedi, müdafiə nazirindən mən də dəqiqləşdirdim, adamlarımız var artıq. Kürdəmirdə necə deyərlər, havalimanını, hərbi havalimanını böyüdürlər. Artıq Gəncədə Seyfəli poligonu və digər poligonlar aləm dəyib bir-birinə xiyar-xiyara qarşı, pop-popa qarşı. Qənimət bəy də bunu açıqladı, müsabat o bir digər hakimiyyətə bağlı kanallarda açıqladı bunu. Bakı bombalanacaq. Erməni, o boyda Ukrayna Rusiya ilə savaşır, bütün dünya Ukraynanın yanındadır. Hələ indiyə kimi 150 kilometrdən o tərəfə vuran raket verməyiblər, amma Ermənistana 300 kilometr vuran raketləri veriblərsə, deməli Bakını vuracaqlar, Bakını qana bulayacaqlar. Mən gün orta dedim, 10 dənə İskəndər İravana ataq biz, heç nə olmayacaq. Seyrək binalar, alçaq binalar, təmiz tikilmiş möhkəm binalar. Ancaq həmən 10 dənə raketi Bakıya ataq, nə olacaq? Elə udarını vanladan, zərbə dalğasından bir bina uçmalıdırsa 20 bina uçacaq. Bakı yerlə yeşsən olacaq. Ay millət! Elə belə məştəğalları çıxartmadılar. Elə belə Amerika bayrağını, Amerika-İzrail bayrağını elə belə yandırtdırmadılar. Onu dünyaya ermənilər görk eləmədi. Sadəcə biz necə baxırıq ha Fələstinə. Məni kimi bir müsəlman, məni kimi bir şərəfli insan necə deyirəm, ha o Amerikanın bayrağını yandıranlar, o Avropanın, o İzrailin, onlar da yeçilən terrorist olacaq. Bu zehniyyət ölsə yaxşıdır deyirəm, ha eşkəyin üstə İzrail bayrağı çəkirlər, nağarlar, yandırırlar, öldürürlər daşdığı eşkəyi. Bu zehniyyət ölsə yaxşıdır deyirəm, ha mən. Bax indi bizim məştəğada o geri zəkalı xiyarlar, bir qrup xiyarın İsrail bayrağı, Amerika bayrağı yandırması İsrail başa düşdüyü ola bilər. Amma Amerikan bayrağı yandırması. İnanın Allaha Bakını bombardıman eləyəcəklər. Bakını dağıdacaqlar. Baxın, siz fikir vermişsinizmi? Ölkədə hər hansı bir qətliyam qırğın olanda qabilin baxış sayı 5000-dən aşağı düşmür. Düz deyilmi? Görürsünüz qətliyam olsun. Gözləyirsiniz danışılmış savaş olsun. Qardaş, indi burada qabili izləmək belə bir etirazdır. Baş uza dönümsün. Hərəkət eləyin də. Burada yazırsınız. O vaxtı Fuad Muradov mənlə danışanda bir şey evvel danışmışdım onu. Dedi ki, bax sizin o çatda yazılan yazılar var. Onun da senzura, onu da düşünən beyinlər, hökumətin qrupları, xidmətləri, xalqın mineniyasını, ən radikal kanal, müxalifət kanal, mineniyasını xalqın. Onu da prezidentə və prezidentə, Rusiyaya belə, institutlara belə ötürürlər bu tezisi. Xalq savaş istəyirmi? Xalq nə istəyir? Xalqın əsas hissəsi nədən danışır? Hamısını ötürürlər. Və bəli, ona görə dəstək verin. Az sonra sensasiyalı xəbərləri danışacağım. Bakını kim yandırır? ABŞ başa düşdük. İlhamı yandırır. Əliyevləri yandırır. Yap tüstüləyir. Bəli, ABŞ Əliyevləri ona görə yandırır ki,
Əliyev birbaşa Azərbaycanı tamamilə Rusiyaya təslim etdi. Yenə deyirəm, Seymur Həziyi Allah var eləsin. Eşq olsun ona. Seymur Həzi, özdəkin Seymur Həzi Fuad Qəhrəmanlı bəy kimi çıxıb həftədə bir dəfə danışıb oturmur orada. Oradan bir cümlə oğurur, buradan bir cümlə oğurur, çıxır danışır. Seymur Həzi düşünən beyindir. Biləsiniz ki, Seymur Həzi Fuad Qəhrəmanlıdan 10 dəfə savadlı adamdır. TikTokda da danışır, Facebookda da danışır, YouTube'da da danışır. Hər yerdə əlindən gələni edir və çox da və üstü xəttənməyəsi, necə deyərlər, küncəllənən kəlmə demir. O günü də, bu günü də. Seymur Həzi, görürsünüz, deyir, mən qulaq astım deyir. Mən qulaq astım deyir. Lavrova sual verdi. Ukrayna bir jurnalist sual verdi ki, Donbasın əhalisinin də çoxsu Rusdur. Niyə görə torpaqlarınıza qatmırsınız Donbası, yəni Luganski ilə Donetskini? Lavrov demişdi ki, nədir? Luganski, yəni Donbası alaq bütün Ukraynanı itirək. Baxın, orada etdiyi səhvi burada etmədilər. Orada bəli. Orada bəli. Başqa silahla davrandılar, başqa cürə davrandılar. İndi isə bizə Xan kəndinin Qarabağı verilmiş kimi görüntü yaratdılar. Yaratdılar. Amma bütün Azərbaycanı işğal etdilər. Baxın, dəyərlən vətənlərim, dəyərli soydaşlarım, Zəki bəy yəqin Allah şahididir ki, siz də Allah şahidisiniz. Bunun üçün orta demişdim, iki cümlə ilə, üç cümlə ilə indi də deyim. Mən bir müddət bundan qabaq, haradasa bir həftə, beş gün, bir həftə bundan qabaq, mən burada dedim ki, ay millət, Zəngəzur reliefi çətin olduğuna görə, üstəlik qış ayı olduğuna görə, savaş yazda olacaq. Savaş yazda olacaq və Zəngəzura soxulacaqlar 20 min artıq planda, qərarda. Birisi də bir qərar cızılanda nə qədər texnika itirəcək, nə qədər təyyarə, nə qədər insan, ilkin hədəf, sonraki hədəf, sonraki hücum istiqaməti, ilkin tapış. Bunlar hamısı hücumun ya müdafiənin bütün qərarda deyilir. İndi baxın, dəyərlən vətənəm, görün sizə nə göstərirəm mən. Mən deyəni indi Patrushev üçün adamı deyir. Baxın. Maksim Şevçenko deyir mən deyəni və Rusiyanın ən böyük politologları deyir. Nə deyir bilirsinizmi? Budur, baba görün nə deyir. Rusiyanın ən güclü politologları deyir ki, bəli, yazda savaş başlayacaq Azərbaycanla Ermənistan arasında. Savaş başlayacaq və bu savaşa Rusiya heç bir tərəfə tərəf olmayacaq, yəni heç kimə qahmar qırt çıxmayacaq, savaş olacaq. Budur, baba. Будет война. А я могу сказать, что будет. Будет война. В 24-м году будет новая война. Кого с кем? Азербайджан с Арменией. Там... Вероятность этой войны очень велика. Там не может быть войны. Армянам нечем воевать. Да? Неважно. Вероятность. Давай так. Я не скажу, что она будет 100%. Я скажу, что 50 на 50. Вероятность войны велика, поскольку Азербайджан при всем своем миролюбии и... Ağabeyim, deməli, Rusiya tərəf olmayacaq, 24-cü ilin əvvəlində Azərbaycanla Ermənistan savaşacaq Zəngəzur üzərinə. Dəyərli əmətələr, dəyərli soydaşlarım, mən bunu bir neçə gün sizdən qabaq demədim. Bir başqası oturub orada danışır, ancaq manaf belə gəldi, müğənni manaf, şövkət belə getdi, filan məmur belə getdi, hacı madər belə getdi, bu pul almaq üçün edirlər də. Sonra da görürsən, həmən videolar hamısı silindib, uşaq artıq hələ bir də mən elə şey görürəm, bir də görürsən, özür də istəyirlər. Yəni, ay qardaş, biz elə belə adam deyilik, Putinin qərarını, Putinin verəcəyi qərarı bir həftə qabaq verən oğlanamdır. Yəni, bizə Rusiyanı Putinin ətrafında olan generallardan, İlhamın ətrafında olan generallardan bizə məlumat gəlir. Göz, mən deyirəm, bir neçə gün sonra nə deyir onu, kim deyir onu, bir neçə gün sonra onu Putinin televiziyaları deyir, Rusiya televiziyaları deyir. Gördünüz mü? Rusiya televiziyası nə dedi? O günlərdə verdim. Nə dəhşətli xəbərlər dedim sizə. Dəyərlər mətələr, artıq 102-ci bazanın Azərbaycana gəlişini, bu barədə çox böyük ruslar iş görür artıq. Sizin, mən sadəcə təəssüf edirəm, bilirsiniz nəyə. Ürəyim yanır, canım yanır xalqıma. Ancaq mən bir yandan da qəzəblənirəm nəyə. Baxın, Kürdəmirə və Gəncəyə ruslar gəlir, tırlarla, malzəmələr gətirir samolyotlarla. Artıq Qarabağdan kolon şəklində bəzi malzəmələr gəlir. Onu çəkib atmırlar bizə. Bax, o Hayrabağ, Kürdəmirin Hərbi Aerodromunda olmuşam, mən tələbələrimi aparmışam ora.
bilir oradaki uşaqlar bilir orada bir sevgilisinin evinin üstünde farsaj veren oğlan, o farsaj veren vaxtı mən oradaydım. İndi bak orada ruslar ne kadar olmuş o içine lənət olmuşun o aeroport hansı ruslara veriblər artık. Mən elə deyirəm əsəbimdən. Hemen o Kürdəmiri, o hava limanı, Azərbaycanın birinci Nasosun ikinci Kürdəmir, en büyük hava limanıdır. Əslində qalsa en məsuliyyətli hava limanıdır. O Kürdəmir hava limanının o ruslar ne kadar olmasa çölə çıxırlar da çörək yeməyə. Orada kənd kimi yerdir. Çölə çıxırlar çörək yeməyə, nə bilim ne yeməyə. Onunla niye bak belə bir dənə çəkmirsiniz? Ay taksi şoförləri 73-cü millət. Mən də taksi şoförü olmuşam bir neçə ay. Niye çekmirsiniz, bizi atmırsınız, göstermirsiniz? Ay millet! Değerli mətələr, Zəki Bey söz veririm size. Mən çok hörmətli generalımızın gələn məlumatı gözden keçirirəm. Fırtına olacak az sonra. Özünüz kimi şərəfli insanlar getirin. Ay kardeşler, bacılar. Boş durmayın. 5-10 dəqiqə, daha doğrusu 15-20 dəqiqə Zəki Bey'den sonra sensasiyalı xəbərlər verəcəm. Dəhşətli xəbərlər. Heç harda eşitmədiyiniz xəbərləri verəcəm. Də qabil. Onda niyə qabildi bu başın qiyməti milyonlardır? Hamı deyən xəbəri mən deyəcəydimsə və yaxud hamı dediyi xəbəri birinci mən deməyəcəydimsə onda bu başın 10 milyon qiymətinə 50 milyon qiymət qoyurlar. Köpək uşağı hələ az qoyurlar. Onda da niyə mən başıma bu qədər qiymət qoyurlar? Bu baş çox dəyərli başdır. Az sonra görsə nələr deyəcək? Zəki bəy buyur. Sağ ol, Allah razı olsun. Həqiqətən olduqca çox geniş şaxəli mövzulara toxunursan, Qabil. Yəni, başdan belə deyərdim də, Allahı qoyub insanları ilahi qəbul edənlər müsəlmanlara qarşı ən qatı düşmənlərdir. Yəni, insanlara qarşı ən qatı düşmənlərdir. Yəni, hər bir şəxsiyyəti bağırsanında nəcis gəzdirən, böyrəndə sidik gəzdirən, ilahiləşdirirlər, böyüdürlər, ona nə bilim, tabur, nə bilim, dəmir yumruq, dəmir şirlə qafaz adı verirlərsə, bəziləri də, məsələn, Allah adı verirlər ki, göydə Allah, yerdə də sənsən bizim üçün Allah, amma başa düşmürlər. Yəni, mən bu sözü nəyə görə gətirirəm? Yəni, bilsin ki, aləmin Rəbbi Allahdır, aləmin Rəbbi. Amma hər bir ailənin evinin içərisində Rəbb kişidir. Yəni, başa düşün. Bugün bizim Azərbaycanın rəbbi yoxdur. Yəni kişisi yoxdur. Zəki bəy çox üzr istəyirəm. Çox üzr istəyirəm. Dəyərlə mənim. Buyur. Bakıda çox şey yerlər yanır, artıq söndürülə bilməyən yerlər var. Aləm dəyib bir-birinə, klinikalar yanır. Dəyərlə vətənlərim, başqa yerlərdə yanır. Hal-hazırda deməli dəhşətli xəbərlər var. Hətta indi də azadlıqda yerləşən ticarət obyekti bu dəqiqələrdə yanır. Heç keçirə də bilmirlər. İndi bu dəqiqə sizə dəhşət. O, deməli burada deməli o, bircə dəqiqə. Deməli çox dəhşətli aləm dəyib bir-birinə. Az sonra kim kimi yandırır, niyə yandırır? Bunların hamısını yeganə Qabil Türk oğlu açıqlayacaq burada. Buyurun Zəki bəy. Bəyənin paylaşın. Sağ ol. Yəni dediyim kimi yəni bütün kainatın Rəbbi Allahdır, evin kişisi evin Rəbbidir. Yani bu qanundur, bu yani bütün din kitablarını da oxuya bilərsiniz. İndi keçən görən ki, yani Ermənistan nəyə görə silahlanır? Bu çox vacib bir söhbətdir. Qabil də həmişə bu söhbətdə vurğuluyor, düzgün də vurğuluyor, düzgün mövqeydə də söhbəti aparır. Amma burada bir şey də var ki, bilmək lazım ki, Paşinyan Avropaya cəhd edir getməyə. Gürcüstan Avropaya cəhd edir getməyə. Amerikanın nəzərində apardığı siyasətdə, Anglo-Saksonların da apardığı siyasətdə incə bir xırdalıq var, onu hansı ki nəzərə heç kim fikir vermir, baxmır, o nə deməkdir? Bugün Ermənistanı ona görə silahlandırırlar ki, o özünü həm Azərbaycandan müdafiə edə bilsin, həm də Rusiyadan müdafiə eləsin. Ona görə 300 kilometrli silahları ona verirlər, raketləri. Elə belə də, çünki Rusiya 24-cü ildə hazırlaşır özü üçün yol açmaq üçün Gürcüstana hücum eləməyə. Ermənistanı tam əlində saxlanmaq üçün. Çünki həmişə Ermənistan onun farfosu olub, marionetkası olub axı. Azərbaycan da görür. No bilir ki Ermənistan Avropaya gedir. Nə qədər də çıxış eləsələr, nə qədər danışsalar, baxın görürlər ki alınmır, gücü çatmır Paşinyanı yıxmağa. Çünki Paşinyanı vurmaq qəti qadağandır. Yəni ki, bunu Ermənistanda axı çox siyasətçilər bilər. Niyə? Çünki o Vatikanın ordenini alıb. Paşinyan Vatikanın ordenini alıbdır.
ve o da necə deyirlər ki, mason şeyinin üzvüdür Paşinyan. Elə belə balaca adam deyil. Toxunulmazlıq var onda. Necə ki Ukraynada səhv eləmirəmsə Patrushovdur. O da Anglo-Sakson masonlarının üzvüdür. Ona da toxunmaq olmaz. Yəni onda da bu şey var. İndi mən dərinə getməyəcəm. Üzlər deyirəm prosu bu söhbətləri. Amma Avropada, Fransada, Amerikada gözəl bilirlər ki, Rusiya artıq hazırlaşır Gürcüstan üstünə yürüş eləsin ki, orada koridor açsın özü üçün Ermənistana birbaşa və Ermənistanda böyük çevriliş eləsin. Ona görə birinləri Fransada razılıq veribdir ki, Amerikanın hökmü ilə ki, onlara yaxşı silah verilsin, özünü qorusun. Həm Azərbaycandan, həm necə deyərlər Rusiyadan. Çünki Ermənistan Rusiyanı təmin çıxartmaq istəyir öz ərazisindən. Və Zəngəzur dəhlizinə özü sahib olmaq istəyir. Amma İlhamın apardığı bu Rusun tulası, PPK-nın Yezdi Kürt komandasının çaqqalı. Bu isə deyir ki, Ermənistan ki, gəl əvvəlki kimi necə mən Rusun dalını yalayıram, sən də gəl yala. Avropaya getmə. Bay İlhamın apardığı siyasət budur. Azərbaycanı yəni qapalı eləyir hər tərəfdən, bağlayır. Ancaq ki, Avropaya qapı açmayım, Avropa pisdir, Avropadan biz nə istəyirik? Ya Avropa bizdən nə istəyir? Avropa bizə təklif edir ticarət. Avropa demir ki, mən gəlim öz qanunlarımı qoyum sizdə. Avropa bunu demir, at tövbə. Amerika da demir ki, mən gəlim burada Amerika bazlıq aparım burada. Demir o söhbət. Amerika deyir ki, ticarət məsələsi. Böyük Əfqanistan var, Zəngəzur yolu var burada. İran lazım, çünki İran sanksiya altındadır. Bunu gərək hamı başa düşsün ki, İrandan gedən dəhliz bu artıq bildirmək ki, kuluba yəni söhüş deməkdir. Bunu başa düşməyirəm. Çünki o planları onlar qurur. Onda da triyardə edilər. Mən o səfər dedim, ayrıqam. Sən onlar üçün yağlı bir qoçsan. Və indi də bildirmək ki, klub tamamilə bütün o triyaderlər ki var ha. Onlar artıq məsələni qoyublar macir hakimiyyətinin həyata keçməsi. Və macir hakimiyyəti ilə söhbət aparma. Bunu yadında saxla ki. Ay bir qeyrə. Ay tula. Rusun tulası. O mehir qaloşun da var ha sənə. O da elə səhəb tarifdir. Atatın yanına bağlayarsan. Ya əmrəng olar, ya xasiyyət olar. 200-də bir bezin qırağı sus. Açığı sus edeyim. Siyaset deyilən şey yoxdur sizdə. Ətrafınızda oturan o Fuatdi, beylərdi. Bunlar hafta qardaşlarındadır. Bunlar sizə ideologiya deyirlər. Bunlar sizə nəzəriyyə deyirlər. Başları boşlar bunları. Çünki bunlarda böyük qlobal siyaset düşüncəsi yoxdur. Dünyada gedən proseslər nədir? Necə olmalıdır? Hərçənd ki, Özbəkistan prezidenti Mirziyoyev çox gözəl siyaset aparır. Baxmayaraq ki, diktator da olsa. Amma öz xalqı üçün, öz milləti üçün, öz Özbəkistanın gələcəyi üçün olduqca çox düzgün siyaset aparır. İndi söz verirdi ki, mənim yetdiyim tamam olsun, mən çıxıb gedəcəm. İndi yalan olacaq, doğru olacaq, o Özbəklər işidir. Özbək qardaşlarımız işidir, bizim işimiz də. Amma sən bir qeyrətsən, yapışmısan, abisə təzə gəlib bir şeydən yapışan kimi, sən belə yapışmısan, Putindən əl çəkmirsən. Bax, belə gündəsən sən, ay bir qeyrət. Yəni mən, bir sən çox sözlər sənə demiyorum. Çünki sən siyasət bil, bir harda ki, ay millət, bir insan ki, öz ailəsinə sahib çıxa bilmirsə, öz dalına sahib çıxa bilmirsə, öz oğluna, qızına, gəlininə, nəvələrinə sahib çıxa bilmirsə, hər harda gəldi, nə istəyir, verir, səhər dalını, qabağını, başını. Bunlar Azərbaycana prezident olar. Düz oturaq, düz danışaqında gəlir. Bizim əsl millətimizin əsl sözü düz oturaq düzə. Əyri oturaq düz danışaq bu ermənilərin, farsların sözüdür. Bizim sözdür. Ya ona görə mənim şey deyirəm düz oturaq düz danışaq. Yəni başa düşün də bundan bizə hansı prezident ola bilər? Qazilərimizin başına nə it oynatsın? İndi təzəcəyinə jurnalistlər tutub apardı. İndi Qabil bayaq göstərdi. Biz elə dünən elə o barədə danışırdıq. Ki adlardır buna bax. Şəhər içində cavan oğlandır gedir. Polis yapışır onu, basır maşının içərisinə bu oğraşlar. Bu PPK-nın Yezdi Kürt komandası düz oturaq düz danışaq. Deyir, mən sənin ağzımı darlamalıyım, mən kef istəyirəm sənin ağzında görür. Bu faciə deyə bu ye. Bir dərindən fikirlər çünki bu Mehir Qaloş, bir də ki bu İlham Çaqqal, Tula, Rusun Tulası. Gör Azərbaycan nə günə qoyub. Gətirib bura Yezdi Kürt polislərini töküb, PPK-nın Yezdi Kürt polislərini.
Görün milletin başına ne oynatırlar. İndi sen dur şehirde dur. Gözel göçü xanımın var. Gedersen yol gedersen taraf maçını saxlayacaklar. Biri kefini görmek istiyor. Biri de sen durup şey diyecek üstüme üstüme. Bir de arvada üstüme üstüme. Ya kızın üstüme üstüme. Baxın da bu ne bədbəxtçilikdir. Hansı dövlət, hansı hakimiyyətdən biz danışırız. Ya hansı biz dövlətdən danışırız. Türkmenistan'da böyle şey edirlər. Türkmen başıs böyle şey elətdirir. Ve şimdi söz indiyənəcək. Vurup, döyüp, öldürüp düz ama böyle alçaq işler görüb mü? Koreya məsələn, her tarafta sərhədi bağlıdı. O Çin, Min. Görü orada şehrin içərisində bir camadın içine döyübdü, topun qabağına koyup, gürləliyibdi, döyübdü mal kimi, sırfıbdı, öldürübdü. Ama böyle bir namusluqlar eləmiyiblər bunlar. Mənim o düzgün başa düşün, heç o Qəddafi, o heç belə bir namusluq eləmiyib. Səddam Hüseyin heç belə bir namusluq eləmiyib. Şehir içinde cavan oğlan gelir, taraf tutur onu sağ maşına, sən avcın, üzün, nəsin, üzün, almalısan, ne sən bunu avcın? Bu biyabıçılıq, ya millet. Bir anlayın da nədən danışırıq biz de? Baboşun bir tane antrikotuna yığılır, orada 40 min adam baxır. Ne olur, avcınızın suyu axır. Burada görmüşsün, milletin avcını mındarlayırlar. Bundan niye siz bir suşa gəlib, bir şeyə gəlmirsiniz, birliğe gəlmirsiniz? Mən demirəm ki, durun bu dəqiqə vurun onları. O barədə gelmir söhbət. Söhbət gedir ki, niyə ətrafımızda bizim yığılıb? Niyə bizə zəng edib arxan eləmişsiniz ki, biz sizin gəlişiniz üçün... Mən oxuyuram, heç hatta var, 5 nəfər, 10 nəfər yazır bunu. İndi onun da hərəsinin yanında 2 nəfər, 3 nəfər ola. Ya da bəlkə de çox, həqiqətən də o adamdır bu. Necə trollardır bunu yazır spesialini. Belə də ola bilər. Yani incimiyim mənlə. Mən yani geniş şaxalı yanaşıram suala. Bu da ola bilər. Amma həqiqi mənada niyə ittifaqa girmirsiniz bizlə bərabər? Avropada olanlar, Rusiya Federasiyasında olanlar. Bəm yorulmadınız nökər kimi yaşamaq bu dünyada? Ne olsun ki sən açmışsan orada bazar açmışsan işləyirsən. Amma sən onsuz da Rusun nökərisən. Gəlir əməlli başa haqqımı qoymalısan buraya. Pılını verməz. Avzun nədir verməyəsən? Ya sən borcaqı oynayırsan kimə? FSB'nin əlinin altındasan onsuz da. Bunu biz bilirik hamısını. Və yaxud Bakıda sən bomba olarsan nə istəyirsən. Sən olsa bəylərin əlinin altındasan. Qabil, buyur girəm, sonra mən davam edəyərəm. Buyur qardaş. Dəyərli vətənim, dəyərli soydaşlarım, son günlərdə Qızılcadan ölən adı altında Azərbaycanın körpələrini qıracaqlar. Bax, deyirəm sizə, ha! İlham Əliyev bizi, birinci İlham Əliyevin arvadı Hindistan qaraçılarındandır. Yəni Hindistan ermənilərdən də onların geni də eynidir, biləsiniz. Hindo-Avro genidir. Deməli, Mehriban Əliyeva da ermənidir, İlham Əliyev də ermənidir və bunlar düşünürlər ki, bu Azərbaycan türkləri sındırmışıq, yəni ancaq qarnını düşünən bir toplumdur, bizi çox aşağılayırlar və bizi düşünmürlər, erməniləri düşünürlər, 13 dənə terror təşkilatını yaradan və yaxud bağlılığı olan Ermənistanı düşünürlər və Tamara necə ki İlham Əliyevin xalası Tamara Tovuzda yüzlərlə uşağı öldürmüşdü və Azərbaycanın bir çox yerlərində tamaralar var idi, öz işini görürdü və o sərhəddən o üzə keçəndə demişdi mənə milli qəhrəman adı verin ermənilərə. Çünki sizin heç birinizin öldürə bilmədiyi qədər mən Azərbaycan uşaqlarını, oğlan uşaqlarını öldürmüşəm. Və dəyərlən vətənlərin, dəyərli soydaşlarım, indi İlham Əliyev də bu siz öldürəmədiyiniz qaziləri Tangın qabağından qaçmayan oğulları mən nə qədər öldürmüşəm. Siz elə bilirsiniz 77 qazi intihar edib dünyasına dəyişir. Sizin xəbəriniz var 5 bu qədər qazi xəstəlik qoydular adını ancaq dünyasını dəyişdi. İntihar elədi. Sizin xəbəriniz olsun ki Azərbaycanda 9 mindən çox oğlumuzu öldürdülər 44 günlük savaşda adını qoydular 3 min. Yenə deyirəm, 3000 dünyasını dəyişmişsə, bəli, Salaviyov dedi ki, nə qədər, Putin dedi, nə qədər öləniniz var, İlham Əliyev dedi, deyə bilmərəm. Salaviyov da çıxdı, dedi ki, elə zaten bunlar 3000 civarında deyiblər. Demək ki, bir neçə dəfə artıqdır deyə bilmir. Əzəmətələrim, dəyəli soydaşlarım, indi baxın siz, İlham Əliyev düşünür ki, bu xalqa sabah ermənilər bunu San Francisco'da, nə bilim, Los Angeles'də, nə bilim, haradasa da deyək ki, diasporanın, erməni diasporasının güclü olduğu yerdir. Ya Fransa'da zaten sərvətləri var bu ölkədə. Ermənilər bunun xirtdəyini üzəndə deyəcək ki,
Sizin haberiniz var, ne kadar Azerbaycanlı kırdım ben. Sizin kıra bilmediğiniz kadar kırdım. Sizin Şamiyanınızın bile kıramadığı kadar kırdım. Ve İlham Əliyevin Şamiyanın bacısı nevesi olduğunu hamı bilir. Türk düşmanı Şamiyanın. Ne sözüm indi ondan getmir. İndi isə Qızılca adıyla uşaq öldü deyirlər, qız uşağı və Azərbaycanda Qızılca yayıldı. Nə oldu elə bu Qızılca xəstəliyi, nə oldu elə indi birdən-birə gəldi, ilin günün bu vaxtı yayıldı. Axı bunun heç sezonu da deyil, bu saat, bu vaxtı bu Qızılca xəstəliyinin sezonu deyil. Nə oldu? Bir dənə bu Qızılca xəstəliyi son 10 illiklərdə baxanda, bir dənə 18-ci ildə yüngülvari, o da 40 yaşından yuxarı kişilərdə görüldü bəzi hallarda. Ne oldu elə birdən-birə Qızılca xəstəliyi yayıldı, özü də Qızılcadan adam öldü. Ne oldu, Qızılcadan əvvəllər adam mı ölürdü? Hə, bu addan körpələrimizi qıra bilərlər. Xahiş edirəm bütün Azərbaycan vətəndaşlarından. Yeni ortaya, biz elə Almanya'da elədi ki, ildə 2-3 dənə dərman ortaya çıxar, senzuradan keçər, xalqa onun satışı elan edilər. Amma Azərbaycanda elə deyil. Haçan həkimin yanına gedirsən, hər dəfə yeni növ dərmanlar çıxdı və Azərbaycan kimi ölkələrdə bu dərmanların repetisiyası keçirilir. Yəni, bu dərmanların yoxlama, laboratoriyası keçirilir dəyərli həmvətənlərin. Başqa ölkələrdə bunu eləyən insanlar yüksək məbləğdə pul alır. Dəlidir. İlham Əliyevə verirlər, İlham Əliyev bunu xalqın üstündə dəniyir. Və dəyərli həmvətənlərin, çoxu sizdən xahiş edirəm, dünənlərdə dedim sırağa gündə, deməli o dərman biznesinin başında yenə o sürtük gədədi Cavanşir Feyziyev və yerin altında bazaları var, dərmanın tərkibini dəyişdirirlər, etiketini dəyişdirirlər. Sizlərdən xahiş edirəm ki, yəni yəni 10 ilə qədər bundan qabaq olan dərmanlar var, ha, elə dərmanlardan istifadə edin. Ümumiyyətcə yad həkimə yaxın getməyin. Çalışın dərmanları, imkanınız varsa qonşu ölkələrdən tədarük eləyin, imkanınız varsa. Bir də hər zırt başına həkim yanına getməyin. Dəyərlənmədən, gördünüz mü o korona zamanı, inanın Allah evdə malicə olunsaydı sağalardı, amma getdi həkimə, onu vur, bunu vur, adam öldü, dünyasına dəyişdi. Amma evdə çox adam koronadan sağaldı. Ona görə dostlar və dəyərlənmədənlərim. Hökumətin sonudur, hökumət getə-getdə hansısa bir dərmanla, hansısa bir virusla nə ilənsə xalqı qıracaqlar. Bax, xalqı qıracaqlar. Ha, Bakını bombalatdıracaqlar, xalqı qıracaqlar. Deyən əmətənlər, bir şey bilin ki, uraniyum 200, neçə, uraniyumun 235 idi də səhv eləmirəmsə. Uraniyumun plutonium çöplərini 10 kilometrə şaxta qazılıb bastırılacağı halda İlham Əliyev onu 3 metrə, 4 metrə Sumqayıtın mərkəzinə bastırırsa, görün insanlar niyə ruh kimidir, uybala kimi gəzir. Görün indi Rusiyanın o boyda dənizaltılarının nə qədər plutonium çöplərini gətirib xalqın içinə tullayıblar, içinə bastırıblar. Ona görə xalq belədir. Xalq günəşi götəş oxuyur, götəşi günəş oxuyur. Xalq götə kişidir, kişiyə göt deyir. Gör xalqı nə günə salıblar. Əziz əmvətənlərim, dəyərli soydaşlarım, Siyonit ağını çıxartdı. Baxın, Siyonit Gədəbəydə. Bu anına baxın, Bakıda nələr edirlər. Hər yerdən anamızı ağlar qoyublar. Bunu ona görə edir ki, İlham Əliyev, sabah ermənilər onun bıçağı boğazına diriyəndə deyəcək ki, Heydərə də bax, dayım Şamiyana da bax, dədəm Heydərə də bax. Ayə, Mikayana da baxın, Şamiyana, Petrasiyana, məni qədər, Azərbaycanlı, öldürən adam qoyun ortaya, məni qədər Azərbaycanlı öldürən adam qoyun ortaya, məni qədər Azərbaycanlı öldürən adam olsa məni onda asarsın. Bəli, İlham Əliyev qədər Azərbaycanlı Türk öldürən, hələ nə qədər genimizi zəhərləyən ikinci bir rəhbər olmayıbdır, olmayacaq da. Bundan başqa, dəyərli əmətənlərim, indi isə yenə deyim, yeni növ dərman, yeni növ su, nələrsə şey eləmir. Bax, ilin günün bu vaxtda sual verirəm, da sual verirəm. Bütün binalara, məhəllələrə, kəndlərə kolonka qoydular. Aqada, krant gəlmir su. Hər yerə, məhəlləyə bax, belə qoydular kəndin girişinə. Alaçol kəndi, Tozran kəndləri, məhəllə hamısında var. Belə bir dənə su çəni kimi çən qoydular, azıcık bak qoyduq, şey, hamamın üstünə. Onun üçün bir bak qoydular, 200 litrlik deyək, 500 litrlik kəndə uyğun, məhəlləyə uyğun. Su gəlib ora tökülür bir yandan, bir yandan oradan götürülür. Oradan çıxır. Qardaş,
bu suyun gəlişində nəyindəsə bir dəyişiklik olmadısa, o kolonlar, o kolonkalar, o çənlər nəyə lazım idi? Dərmanı yaxşı tökəsizsə, axı durbiya dərmanı yerdən də yaxşı alınmır axı. Ora tökəndə yaxşı qarışır, ha? Eləmi? Deməli, deyiləmədənən bəyənin, paylaşın. Bəyənin, paylaşın. Deməli, doğrudan da dəhşətdir. Xalqın da başını bundan qatırlar. Və İlham Əliyevin göstərişinlə elə oyunlar çıxardılar. Elə dəhşət. Baba, xalqın başını belə şeylərlə qatırlar. Orada oyunu mən dəhşət edəmişəm. Siz orada yox idiniz. İlahəmə Quliyevanın sənə prezident ad vermişdi. Şərəf ordini. Mən dəhşət edəmişdim tədbiri. 300 sənə qonağı vardı. Nə sən, nə sənin qızın, nə var orada yox. Bir-birini qırırlar. Bak, Əli Mirəliyev, Tolik bir-birini qırırlar. İnə Allaha bir-birini qırırlar, bax, bax, bax. Son dərəcə qırğın tapşırığı verir. Kimə zəng vurur? Əgər bir dənə onun toyunda, onun ailəsindən bir adamın şəkili varsa, İlhamənin adamda... Hamı bilir ki, İlhamə Mamaroza olubdu, İlham Əliyevin və nazirlərin Mamarozası olubdu, İlhaməyə də oğlan qız daşıyan ən əsas adamlardan biri Tolik olubdu. Dünənki İlhamənin, Quliyevanın rolunu bugün... Tolik həyata keçirir. Tolik Petxluğun, qəhbəliyin naziridir. Yəni, rəsmi olmayan nazirdir Tolik və İlhamə Quliyevanı da ona görə öldürdülər ki, o təzə müğənilər var idi, ay günlər, rüyalar, nə mobislər, mobislər, sıraz ay sular, çıxırdılar İlhamə ilə mübahisə eləyən kimi efirdə, mübahisə eləyən kimi İlhamə deyir də, sənin başını, mən sənin nazirin filan kəsin altından çıxartmadım. Sənin mafiya minirdi, sənin mən filan generalın altına soxmadım. Bax, belə şeylər bir neçə dəfə demişdi. Artıq görürdülər ki, İlham Əliyevə çıxacaq söhbət, nazirlərə çıxacaq. Çünki hamıya qız oğlan daşıyan İlhamə idi. Və İlhaməni zəhərlədilər, öldürdülər. Birbaşa İlham Əliyevin istəyinlə. Deməli, dəyələmədə, öldü sıraz zəhərlədilər. Sıraz, elə zəhər verdilər, sıraz öldü. Görürsün, ölümündən 3 gün qabaq, 3 gün qabaq İlham Əliyev təltif edib. Amma zəhərlənmə planı bir həftə qabaq verilibdir. Yəni, İlham Əli birisi də bunlar KGB sistemində elədi ki, ölümü bilməsinlər bu öldürübdür. Ya ölməmişdən qabaq təltif edir, ya öləndən sonra təltif edir. Bax, Heydər Əliyev kimi öldürübsə, hamısının qəbrinin üstə gedib, hamısının nə bilim, baş sağlığına gedib və s. beyləxir. Bu KGB sistemində belə idi. Deməli, dəyərli mətənlərin, dəyərli soydaşlarım, keçək burada cəmaatın başını belə şeylərlə qatırlar. İndi gəlin, təbərimizə keçək. Budur, bax, avtoyumağını da yandırdılar, ha. Bax, çox yer yandırırlar. Yandırılan hər yer, indi yəqinci qardaşlar kəsib paylaşacaqlar. Yandırılan hər yer Bəylər Əyyubovundur. Baxın, dəyərli mətən, bu da avtoyumağı, ha. Baba, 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 baba. Avtosalon. Avtosalonlar. Eyni uzunu bilinmir, ay millət, eyni uzunu bilinmir. Ən müasir model, o ən bahalı maşınların zapçasını gətirən avtosalonlar da yandı. Dostlar, qardaşlar, gəlin sizə göstərim. Artıq heç söndürə bilmirlər. Bu dəqiqədə, bax, biz burada danışırıq, hələ söndürə bilməyiblər. Bax, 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 sizə nədən deyim, elə bilirsiniz. Budur, bax, Ramiz Mehdiyevin ticarət mərkəzi yandırıldı azadlıqda. Deyirəm sizə hansı ticarət mərkəzi. İndi də azadlıqda ticarət obyektini yandırdılar, heç söndürə bilmirlər. Ramiz Mehdiyevin, buyurun, baxın, göstərim sizə. Allah, baxın, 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 dostlar, dostlar. Ey, baxın, baba, baba, aha, baxaq. Baba, baba. Baba, baba, baba. Siz Allah. Burada pajarniyə baxın, bircə dənə pajarını su vurur, o da aşağı mərtəbəyə vurur, ha. Yəni, yanğın qalıb yuxarıda aşağıya vurur, bax, bircə dənə bax. Bircə dənə su vuran var, baba, baba. Baxın, bircə dənə su vuran var, o da aşağıya su vurur, bax, görürsün, yox, iki dənə su vuran var, aşağıya vurur, bax. Yəni, elə yandırırlar ki, Mehriban Əliyevanın göstərişinlə, elə yandırırlar ki, Kəmaləddin Heydarova deyib ki, mən yandırdığım obyektlər axıra kimi yanmasa minərəm səni. Deyənə mətənəm keçək, bu yanğınlar Mehriban Əliyeva ilə Ramiz Mehdiyevin qırğınının nəticəsində baş verir. Getdik, Mehriban Əliyeva, Ramiz Mehdiyev qırğını yenidən başladı. Çox məmurlar bu qırğının qurbanı olacaq. İcra hakimləri, mavinlərindən tutun, nazirlərə qədər.
çox məmurlar bu qırğın davanın qurbanı olacaq. Ramiz Media məxsus Dərnəgül tikinti bazarı yandırıldı. Yandırıldı. İndi də azadlıqda yerləşən ticarət obyekti yandırıldı. Hal-hazırda söndürə də bilmirlər. Mehriban Əliyeva bunu nəyə görə edir? Bunun müxtəlif səbəbləri var. Birinci, Ramiz Mehdiyevlə açıq savaş başlayıb, həm Ramiz Mehdiyevin varidatını əlindən almaq istəyirlər, həm də hakimiyyətin sonudur. Hakimiyyətin sonu olanda hökumət başına gələn qüvvələr və yaxud bu hökumət qaçandan sonra ən böyük hakimiyyətdə vurası zərbəni, dəlilləri, sənədləri, sübutları, kasetləri ortaya qoyan adam Ramiz Mehdiyev olacaq. Ona görə Ramiz Mehdiyevi canlarında can varmışkən Ramiz Mehdiyevi öldürəcəklər. Elə bir kimi iki qonşudur, iki dənə axsaqqal, o birisi əclafdır. Bilirsən ki, sən ondan qabaq ölsən, sənin balalarını öldürəcək, sənin torbağına göz dikəcək, sənin balalarını zəhər, hər sənə pisliyə eləyəcək, ona görə istəyirsən o qonşu səndən qabaq ölsün. Hər cürə var. İndi bu da belə bir şeydir. Dərnəgül tikinti bazarının, deməli, birinci nəyə görə yandırlar? Ramiz Mehdiyevin bütün sərvəti əlindən alınmalıdır. Bir. İkinci, hökumətlərinin sonudur. Biz hökumətə gələndə Əliyev sülaləsinin ən böyük zərbə vuranı Ramiz Mehdiyev, Ramiz Mehdiyevin adamları, Ramiz Mehdiyevin əlində olan vasitələr olacaq. Ona görə indidən Ramiz Mehdiyevi diri-diri öldürmək, əlində olan bütün qüvvə və vasitələri sıradan çıxartmaq lazımdır. Birinci bu. İkinci, Ramiz Mehdiyevin varidatını, deməli, tikinti bazarını ona görə siz yandırdılar ki, Lökbatanda Mehriban Əliyeva çox böyük tikinti bazarı açıb Mehriban Əliyeva. Həmin obyektləri doldurmaq üçün bu yola əl attı və orada malı mülkü yananların hamısı o tikinti bazarında yer verilib ora gedəcək. Ramizin obyektlərinin hamısı yandırılır. Həmin obyektləri işlədən sahibkarlar da Lökbatana köçürüləcək indidən deyiblər. Və yaxşı, dəymiş ziyan ödənəcəkmi? Xeyr. Deməli, ictimaiyyət bir məsələni yadından çıxardır, dəyərli vətənlərim, dəyərli soydaşlarım. İctimaiyyət bir məsələyə diqqət eləmir. Burada general bizim yadımıza salır. Deməli, diqqət eləmir. Son günlərdə Daxili İşlər Nazirliyi kriminal efirlərdə hər gün 10-15 vətəndaşda silah aşkar olunduğunu ortaya qoyur. Son günlər Daxili İşlər Naziri hər gün 10-15 nəfərdən silah götürülür. Təkcə bugün Şəmkirdən 30 sakindən silah götürülürlər. 30 sakindən silah aşkarlanıb götürülübdür. Və bəzi hallarda da hətta efirə qədər belə şeyləri çıxardırlar. Baxın, baxın burada bir kadra baxın. Adam şoförə silah çəkir, baxın. Sual ortaya çıxır. Birincisi, bu adam polisin adamıdır. Bu polisin istəyinlə həyata keçirilən bir, necə deyərlər, bir hərəkətdir. İkinci, bu şofer deyilən adam o kameraları polisə təqdim eləyir. Polisin ixtiyarı olmadan, polisin razılığı olmadan o şofer o kameranı, o görüntünü yaya bilərmi? Xeyr, heç o görüntüyə ulaşa bilməz. Deməli, polis bunu yayır. Deməli, o adam polisin adamıdır. O silahı göstərə də bilər, görürsünüz, zarajat eləyir. Yəni, ölkədə bir kriminal durumun olduğu ortaya qoyulub. Yəni, bir vaxtlar deyirlər, ya sağ olsun Heydər Əliyevi, sağ olsun İlham Əliyevi, asudə, sakit, hüzurlu bir ölkə qoyub bizə, ha. İndi nətər hüzurlu ölkə qoyub ki, camad avtomatdan gəzir. Nətər hüzurlu bir ölkə qoyub ki, polis gündə 15-20 adamdan silah götürdü, yaşlanır. Qoşalüllə tüfəngi yox, hamısı tapança avtomat. Yaxşı, bunu niyə görə eləyirlər? Bax, bir dənə bugün Şəmkirdən 30 nəfərdən tapança avtomat silahı, Winchester silahı qanunsuz tapılıbsa, bu nədən xəbər verir? Bilirsiniz mi? Ooo, gəlin sizə deyim. 30, təkcə bugün Şəmkirdən 30 sakindən silah aşkarlandı, götürüldü. Onların, deməli, həbs olunduğu bildirildi. Son günlər Daxili İşlər Nazirliyi hər gün 10-15-20 nəfərdə qanunsuz silah aşkarlayır.
Saxlanılanlar bunlar hamısı Ramiz Mehdiyevin adamlarıdır. Saxlanılanlar bunlar hamısı Ramiz Mehdiyevin adamlarıdır və Ramiz Mehdiyevin polis rəisinin o şayqaları mı, mülki, yəni xidmətdə olmayan şayqalarıdır mı? Ola bilər Şəmkirdə 30 nəfərə, no, polisin Ramiz Mehdiyevin 3000 dənə təkcə Bakı civarında ordusu var. Elə yerlər var ki, villalar, elə küçələr var, ora heç kim girə bilməz. Orada Ramiz Mehdiyevin villasında hər villada 30, 40, 50 nəfər silahlı yeməyini verirlər, yiyirlər orada hansısa bir zaman. Necə deyirlər, savaşa hazırlayırlar. Ramiz Mehdiyev, Mehriban Əliyeva, Ramiz Mehdiyev və Mehriban Əliyeva ölkəni vətəndaş müharibəsinə sürüklüyür. Vətəndaş müharibəsinə sürüklüyür. Saxlanılanlar hamısı, polisin saxladığı adamların hamısı Ramiz Mehdiyevin adamıdır. Deməli, dəyərli vətənlərim, Ramiz Mehdiyevdə mənə elə gəlir, sonudur. Biraz o qırmızı cizgiləri gözləyirdi. Mənə elə gəlir ki, Ramiz Mehdiyev əlində olan bütün vasitələri müxalifətə ötürəcək. Artıq bu boyda bazalar, bilirsən, bu əvvəlki devir deyil. Əvvəl Ramiz də düşünürdü, arxasında Rusiya var. Patruşeviç Mehribanın qulağını kəsən kimi yenə Ramizi dayı deyəcəklər. Amma artıq birisi nətərdi. Bilirlər, Rusiyanın da sonudur. Rusiya öz başını qaşıya bilmir. Artıq bu kim kimi qırdı, kim kimi öldürdü məsələsidir. Artıq ən böyük taxta şalban, nə bilim, şipatrivini, ən böyük tikinti materialları, kilometrlərlə diametri var onun. Bunu yandırdısa, ticarət mərkəzini yandırdısa, salonlarını yandırdısa, Mehriban Əliyeva, demək ki, artıq bu Rusiyanın qulağını çəkmək hesab belə məsələlər girmir, artıq böyük savaş başladı. Üstəlik gündə də 15-20 nəfər silahlı mülki şəxslərini tutdurur Mehriban Əliyeva. Demək ki, Ramiz Mehdiyev əlində olan bəzi vasitələri ötürəcək kimə tərəf, kimə ötürəcək bəzi vasitələri, deməli, müxalifət ötürəcək. Bundan başqa çox önəmli bir xəbər, general məlumat verir ki, Kürdəmir söhbəti çox doğru söhbətdir. Artıq Rusiyadan çox böyük mütəxəssislər 102-ci bazanın gəlişi məqsədindən Kürdəmirdə böyük tikinti, abadlıq müəyyən işlər görürlər və 102-ci baza balacadır. Qabil bəy, daha da böyük qüvvələr, əlavə qüvvələr də gələcək Rusiyadan. Bu yaxınlarda bu qüvvələr necə gələcək Azərbaycana, Rusiyadan necə gələcək qüvvələr, bilirsinizmi? Onu da deyirəm sizə. Bu yaxınlardan Rusiya və Azərbaycan hərbi təlim elan edəcək və təlim adı ilə gələn bütün silah, aviasiya, PVO, bütün tank, texnika hamısı Azərbaycanda qalacaq. O təlim Azərbaycanlıların bəlkə də müstəqillik qoxusunun sonu olacaq. Artıq müstəqilliyin bir dənə qoxusu qalıbdır. M hərfinin adı xəyallarda qalıbdır. O təlim bizi ümumiyyətcə Rusiyaya birləşdirən bir təlim olacaq. O da bu yaxınlarda elan olacaq. Buyurun Zəki bəy. Elədir, elədir. Yəni ruslar tam Azərbaycanın milli istiqlalını öz ətrafına yığdılar, öz ətrafında saxlayırlar. Yəni bu çox davam eləməyəcə, əlbəttə ki, Mazir hakimiyyəti qeydiyyatdan keçəndən sonra bunun güclü mübarizəsi gedəcək. Həqiqətən də İlhama qarşı, onun komandasına qarşı, Rus imperiyasına qarşı. Çox özür istəyirəm, buna da münasibət bildirərsiniz. Artıq Rusiya, bildiniz də İlham Əliyevi Rusiya müdafiə, Türkiyə müdafiə eləmir. İlham Əliyevi Türkiyə artıq müdafiə eləmir. İlham Əliyev Rusiyanın bir də İranın kölgəsi altında qaldı və artıq Türkiyə ilə Rusiyanın arasında qarşı durma var. Artıq Rusiya Türkiyədən gələn meyvə tərəvəzi ölkəyə buraxmır. Türkiyə hakimiyyəti çox tədirgindir. Dərd orası bu meyvənin başında duran Erdoğan'ın şirkətləridir. Artıq Türkiyə ilə Rusiya arasında qarşı durma var. Buyurun Zəki bəy. Elədir, elədir. Yəni ki, Azərbaycanın yəni ki, günləri siyasəti sıfıra bərabər. Yəni İlhamın apardığı siyasət sıfıra gəlib çıxıb. Nə regional siyasətdə bir söz deyə bilir, nə də ki, dünya siyasətində sözü keçir. Çünki artıq buna bir Rusun tulası kimi baxırlar. Yəni ki, bu qlobal siyasətdən bunun anlayışı yoxdur. Yəni, Azərbaycan olduqca geopolitik elə bir yerdə yerləşir ki, həqiqətən bu böyük oyunçuların marağındadır. Çünki
Kazakistan'dı, Özbekistan'dı, Türkmenistan'dı, Kırgızistan'dı. Yani ki o arazilerde geleceğine Amerika'nın yani müharibesi Çin'den olmalıdır ve bu müharibede özü iştirak edemeyecek. Ama taraftarları var, Japonya var, yani necə deyirlər, Filipin var, müəyyən sahədə, məsələn, türk dilli dövlətləri var, bunları hazırlayacaq. Çünki ümid varam yox, yani dəqiqliklə demək olar ki, Orta Asiyada da müharibəli olur. Çünki əvvəldə də demişdik ki, 2010-cu ildən 2030-cu iləcən müharibələr idi. Bu müharibələr ətraflı gedəcək. Burada lazımdır başa düşmək ki, İran burada hansı mövqeydə durur. Yani İranın əsas, o da imperiyadır. Başa düşürsünüz mü? Rusya da imperiyadır, İran da imperiyadır. Biz xırda dövlətik, yani ki biz 10 milyonluq xalq, yani ki 80 milyonluq İrana qarşı biz nə edə bilərik? Ona söhbət yox. Bəli, buyur. Qana qalım. Bizə də İlham Əliyev sanksiya o qədər qorxur ki, İlham Əliyev çıxıb danışmağa, siz Allah buna baxın. Amerika sanksiyasından elə qorxur ki, bax gör nə danışır. Məmurlara sanksiya verəcəm deyir. Əgər kimsə bir balaca indi özü üçün iş qurursa, gəlirlər zəli kimi yapışırlar bunun bədənindən, sorurlar onun qanını. Məmur təzyiqindən azad olsun. Müdaxilədən azad olsun. Xarici orqanları artıq məndən çox ciddi tapşırıq alıblar. Belə yaramaz məmurlara qarşı ən ciddi sanksiyalar ve tedbirler görülecek. Değil mi? Memur neylesin? Sen verdin vermedin sanksiyonu, ona kısa koymuşsun, doyla koymuşsun. Amerika buna sanksiye hazırlaşır. Bu da bir memurlara sanksiye verecek. Yani ben pulumu orada itireceğim, pulumu tezden sizden yığmalıyım. Demek budur da bunun da. Yani başa düşmek lazım. Çünkü tupoydu, tuparılı. Tuparılı siyasetçidir bu. Yani çakkala bilmir axı ne var ne yok. Yani ki biz geri başa düşecek ki burada İran'da, Rusya'da bunlar imperiyadır. İstirya İran'da mesela Ayatı Xomeyni değişilsin, reisi değişilsin, dünyasını değişsin, yine geri başkası gelsin onun yerinde naib olsun, mesela bu İran barisinde. Rusya'da da fark yoktur, Putin ölsün, kalsın, değişilsin, ne olsun. Burada bir şey biz başa düşmeliyiz. İran'ın ve Rusya'nın öz daxili kurduğu imperiya sistemi anlayışında gedən siyaseti var. Biz bunu anlamalıyıq. Ona göre ki biz bunu anlamaq için de gerek dərindən, dərin bir düşünceye malik olan strateglerimiz, global anlayışı başa düşen yani insanlarımız. Deyək ki, yoxdur, var. Biz deyə bilmərik, yoxdur, varımızdır. Bilirik, bundan da her defa da xırda-xırda yani söhbət edirik ki, yani ki, həqiqətən də dərin devletimiz var, düşünən siyasetçilerimiz var, 50 il qabağı görən siyasetçilerimiz var. Yani biz bunu arxayın deyirik, elə belə demirik. Ancaq məsələ burada nədir? Məsələ burada ən çətin məsələ nədir? Bütün xalqımız üstündə. Yani bizi başa düşməmələri və həmin Rus şovinist imperiyasının, Fars şovinist imperiyasının Azərbaycanda qurduğu sistemi sındırmaq. En vacib məsələ budur. Çünkü biz eğer bu sistemi sındırıp, milli konsepsiyamızı, milli təfekkür anlayışımızı, milli mentalitetimizi bərpa eləsək, bütün dünya bizlə hesablaşacak ve bizim siyasetçilerimiz de güzel siyaset aparacak. Hem regionda, hem global dünya siyasetinde, hem de Türk dünyasında. Çünkü bugünleri çok danışırlar Turancılıqdan, Türkçülükdən. Bunlar hamısı böyle ne deseydim yalan bir söhbətlərdir. Başa düşürsünüz mü? Niye? Çünkü ne Orta Asiyada, ne Türkiye'de, ne Azerbaycan'da bu turancılığa hazır olmalılar. Eğer turancılık söhbəti gedirse birinci növbədə hem Güney hem Kuzey Azerbaycan bütöv olmalıdır ki turancılıqdan söhbət olunsun. Erdoğan da yalancıdır. Necə deyirlər, o analitiklər danışırlar ki, o soxuşdurırlar, o söhbətlər, onlar da aferistlərdir. Bunların tulalarıdır, yalan danışırlar. Turanın tam təməlini həyata keçirtmək üçün birinci növbədə Cənubla Arazın o tayı, bu tayı bir olmalıdır ki, Turan söhbəti olsun və Azərbaycanın Kənkərli körfəzi bərpa olunsun. Ona indi İran körfəzi qoyublar. Yəni mən burada bir balaca o söhbətlərdən məsələn biraz açıqlama vermək istərdim ki, hər dəfə də
Yani imkan olanda bu Allah razı olsun qarılar. Zəkir, başə mən də bu sözümə şeylində. Deməli bayaqlar danışdıq Hacı Zeynal Abdın Tağıyevdən və onun yanındakılardan. Mən dedim ki, bunların hamısı yaş şeylərdir. Çünki bizim babalarımız acından ölüblər. Mənim şəxsən babam çarıq gəmirirdisə, mənim atam çarıq gəmirirdisə, 5-ci ildə anadan olan babam və yaxud 42-ci, 45-ci, 46-cı ildə anadan olan atam. Bunlar hamısı Stalini belə Stalin eləyən bunlar idisa, bunlardan adam olmaz. Bunlar hamısı Azərbaycan milyarderləri, milyonçuları bugün də sürtükdür. Yamyamdı, əclafdı, orta əsrlərdə belə olub. Halal olsun sənə. Dünya tarixində də belə olub. Hamısı şərəfsizdir, namussuz olublar. Azərbaycan tarixində istəyir halal yoldan, istəyir haram yoldan milyonçu milyarderin hamısı oğraş olubdur. Hamısı götverən olubdur. Şərəflisi olmayıbdır. Və deyirlər, yox, bax, deməzsəm ki, Hacı Zeynal Abdın Tağıyev köhnə formada gedib Fransada oturub başda. Ona belə yemək vermək istəməyiblər, elə bilirlər 71-idir. O da çağırıb ki, bu stolun qiyməti neçəyədir? O da deyib ki, günlük gəlir nə qədərdir? Onu aya vur, ilə vur, 100 illik mən hesabı verirəm. Almanya'da, Almanya'da olub, Almanya'da. Qabil Almanya'da. Kimsə deyir Almanya'da, kimsə deyir Fransada. Yox, yox, dəqiq, dəqiq. Məktub da yazdılar bizim Xarici İşlər Nazirliyinə Almanya'dan. Aynen, aynen. İndi gəl belə analiz eləyək də bu Hacı Zeynal Abdın Tağıyev bu işçi götürəndə şam yanırdı da sigaretinin yani şamla yox spiçkayla yandıran adama deyirdi sən rasxod eləyirsən, sən nədir israfçısan, onu işə götürmürdü. Bu Hacı Zeynal Abdın Tağıyev nə çırıq cındır paltarla getmişdi Fransaya. Cındır paltarla nə gəzirdi o Fransada birincisi. İkincisi, hələ bunu biraz da bəzi ilə ki, Hacı Zeynal Abdın Tağıyev deyir ki, o bizimkilərdən gəlsə bura pulsuz yemək yiyəcək 100 il. Almaniyada Azərbaycanı nəfız qırdırdı o 20-ci, 30-cu illərdə. Nəfız qırdırdı Almaniyada. Ümumiyyətcə, biz elə Heydər Əliyev dönəmində, bu Elçibəy dönəmində o Almaniyada olan adam elə bir qırmızı kitaba düşərdi. Almaniyada olan. 5 nəfər, 10 nəfər var idi ya, yox idi. Nə danışırsınız siz? Sadəcə nə olub bilirsinizmi? Hacı Zeynal Abdın Tağıyev gedibdi, hassa bir Nemkanın, hassa bir Franskanın, Juliettanın ağ baldırına baxıb, dəməyinə baxıb, ona patxod eləyibdi. O patxod eləyəndə də deyib, dallağımı da yalatdırmaram sana. Onda da belə olanda Hacı deyib, bizə mənim kim, kim, mən o belə papağız adı, belə fransız kimi gəzmirəm. 100 illik masanın pulunu mən verirəm, belə lotu-lotu danışıbdı. Və salam, piyano olub götün açarını itirib Hacı Zeynal Abdın Tağıyev. O boyda milyardlarla bir Bakıya su çəkibmiş. Nə olsun, nə su çəkibmiş? Oturun, baxın, baxın, Babillilərin dönəmində, Sumerlərin dönəmində, niyə uzağa gedir? Hittilərin dönəmində, Sumerlərin dönəmində bütün şəhərlərdə su var idi. Məsələn, Hittilərin dönəmində 2700 şəhər var idi, yoxsa... Hədə 2700 şəhər hamısını su ilə təmin eləmişlər. Su ilə şəhərlərin altında yeraltı bazalar qurmuşlar. Su axır gələr uzun yerlərdən, uzaq bölgələrdən su da gətirirlər. Şəhərlərin su problemini həll edirlər. O boyda nefti yiyib 20 dənə, 100 dənə milyarder göt verən qoruna soxduğunuz Stalinlərin yumruğunu görən kimi daşşağını əmən milyarderlərimiz nəmli fransızlara, almanlara 100 illik şot verən qəhbələrimiz olan yerdə bizim xalqımız, bizim dədələrimiz, babalarımız acından ölürdü. Hacını da qoruna soxasınız, onun o burada müseyif deyirlər, nə deyirlər, o burada o. Onların o neft çıxardanların da qoruna itəliyəsi hamısı oğraş olub, hamısı göt olubdu, hamısı amcıq yalyan olubdu, hamısı göt verən olubdu. O gün də göt verən olub milyarderlər, milyonçular, bu gün də göt verəndilər oğraşlar. Hacıymış da. Hacının yaşı o bəyək deyirlər, o Stalinə pul bırakan adamın pulunu hesablayırlar. İndinin pulundan 80 milyard pul edir. 80 milyard pul edir indinin pulundan. Musa Nağıyı. Musa Nağıyı. Bəli, Musa Nağıyı. 80 milyard dollar bilirsiniz nə deməkdir? 80 milyard dollar. Bütün Azərbaycanı yıxıb təzdən tikmək olardı. Bir çox... Nə ki tikmək? Evlərinin mebili. Aylıq maaşlarını hamısını verməyin. İndi Musa Nağıyevin 80 milyardı olubsa, Zeynal Abdın da hacıdır, nədir, nə şeyinizin başıdır. O, onun indi 5 qat artıq milyardları olubdur. Kimin üçün olubdur? Rusun siki duranlarının ağzını atmaq üçün, İngiliz üçün, Rus üçün, Fransız üçün, Alman üçün olubdur. Onların görünüz sikəsiniz elə siz, onlar bizim xalqa
qara qəpili xeyir verməyən oğraşlar olublar, götlər olublar, göt verənlər olublar onlar. Harcıymış da, musaymış da, oymuş da. Mən dedem çarıq gəmirirdim, at babam çarıq gəmirirdim. Sizin hanınızın, atalarınızın, babalarınız zülümlə həyatda qalmağa çalışırdı mı? Hələ birinci dünya müharibəsindən çıxmışlar, ikinci dünya müharibəsi. Və haradaydı bu hacılar, bu göt verənlər, oğraşlar? Görürsünüz, bugün qızı dilənir. Küçədə dilənə-dilənə öldü. Haram puluydu. Xalqın sərvətini satıb xalqa vermirdilər. Kim əzələ göstərirsə İngilis, Rus, onun daşıcağını əmirdilər, ona verirdilər. Ona görə, dostlar, Azərbaycan türkü deyəndə bir şeyi bilin. Azərbaycan türkünün indiki ən yeni tarixdə də, indi də, orta əsrlərdə, qədim dünya tarixində də milyonçuları, milyarderləri, yəni zəngin adamları göt olub, göt verən olub, oğraş olub, yadellilərin mamışını yalayan olubdur. Xalqa qarşı heç bir xeyri, faydası dəymir. Hani nəbi deyirlər, qaçaq nəbiymiş, nə bilim, nəymiş. O gün nəbinin şəkilini göstərdim mən. Bəli, tüyü qoğursuna oxşuyurdu. Həqiqətən nəbi oymuş. Qardaş, mən elə bilirdim, zarafat eləyirlər. Deyirdim, bu biləcərdə Yusif Fırradan oxşuyur, bu Parkovşika oxşuyur, bu nədir? Ayağında da bir dufli. Həqiqətən nəbi eləymiş. Bəs nəbi eləymiş, deyək ki, mərdanə oğluymuş. Varlıdan alıb kasıba verirmiş. O vaxtında vorzaq onları nəvi kimi olurdu. Bəli, indi gəlin biz danışaq. Nəvi. Aya, bu nəvi başa düşdükdə nəbini nəvi kimi bizə təqdim eləyində. Ay, copbaz türklər. Bə niyə deyirsiniz, nəbinin bığları eşmədir. Nəbinin bığları İlham Əliyevin bığı kimi amcıq tükünə oxşuyur. Təzə qıllanan amcıq tükünə. Nəyə görə bə cəmatı bə elə alladırsınız nəbini bu? Qabil, nəbinin həzəri 7 dəfə ərə gedib. Ondan 3-ü erməni olub, 4-ü də ki, məlumdur. Hə, qardaş, bu xalq niyə bu gündə olub? Hə, köpümüz var. Bax, sizə deyim, Qəmlo Kərbalayı. Həqiqətən kişi adam olub. Həqiqətən kişi adam. Qərbi Azərbaycanın olub. Həqiqətən kişi adam olub. Ay qardaş, nəbini nəbi kimi təqdim edin də? İndi yaşsa bax, Qabil İlham öldürdü, qəhrəmanlaşdırdılar, dastanlaşdırdılar. Dedilər, mühacir, nə Qabilin bığları, eşmədi, Qabilin kürəyi 2 metrəymiş, Kamil Zeynallının barmağına. Qabil kimi təqdim edin də? Deyin, adamın başı var idi, adamın intuisiyası var idi, adam dediyi ortaya çıxırdı, adamı xalq sevirdi. Niyə Şivarsneger kimi? O vaxtın qızları ilə olanlardan xoşu gəlir də, ha? Qolu gücdə, o vaxt qızlar ancaq qolu gücdə olanları sevirdi. Ağılı olanı sevmirdi. Ağılı olana kim idi baxan? Qolu gücdə, bədən zadı, boyu puxunu. Və salam, indi nə deyir? İndi cibi dolu olanı sevir qızlar. Keçəl olsun, ağ zəhri olsun. Burnu İlhamın burnu oxşasın. Nə var? Bir dənə estetik əməliyyat edir, fındıq burun qoyduracaq. Əsas nədir? Əsas cibi dolu olsun, cibi. Boy balacı olacaq mı? Ayyib yoxdur, yalatdıracaq da nə? Çox gözə dəyməyəcək, dana. Və salam, biz niyə belə olduq, ay Zəki bəy. Gedib piyanonun götünün açarını itirifdi, Hacı Zeynal Abdur. O qədər dərdimiz var ki. Sən canın, bər bax, Zəki bəy, belə şeylər olub dana, gəl qadan alim. Bax, oturursan, indi cildə evdə, məsələn, 500 manat pul var, 200 manat pul var evdə, məsələn, cəmi kassada. Arvatdan da qorxan kişidir, gedib otur 5 dənə oğlanla, dostdan indi fikirəcək ya, sabrazim eləyərdilər, yəni kimsə verəcək də, yox, bu pulu, bu, o pullu oğlanlar durada, yox, mən verəcəm, piyanolov tulluyur usta onsa, sabada arvatdan qırğın, o, bir aylıq çörək pulu getdi evdə, bu, yəni, necə deyərlər, bu, Hacı Zeynal Abdın Tağıyev, uzun sözün qısası, xalq acından ölürlər, yaxşı, Hacı göt verən, Hacı görünlə saflasınlar sənin, Bəs sən Azərbaycanda, Bakıda o müqabiləni bağlayanmırdın? Bakıda hansı elə ustollar, çadırlar qurmusan, orada kasıbların qarını doydurmusan, ay hacı? Sən ancaq İngilisin daşşağı nəmərək, İngilis üçün, Rus üçün pul toplamaqdan, neft çıxarmaqdan başqa sən nə pox yiyibsən? İndinin də elə hacısı İlham Əliyevdir də. O zamanın hacısı
Bak o zaman bir indi İlham Əliyev ne inirse, bak Hacı Zeynalabdin Tağıyev o corbacor da bak onu eliyibdi. Bəlkə səhv deyirəm Zəki bəy. Gedib amcığına baxıbdı, almanın amcığına baxıbdı. Əzubillah, müəşkikan rəzib. Sən al onu qutarmışsın. Deyib ki, patxod eləmək istəyib. O da deyib, hə, bu ağzından baxıb kasa, hə, vabşi bu yüpiyan olub 150 şotu veribdi. Ostran kukla, mənim dədəm babam çarıq gəmirən vaxtı. Neysə, neysə, buyur Zəki bəy. Bak indi Zəki bəy, Zəki bəy, özür istəyirəm. Bak bu qədər qan tökülüb də, bu qədər zulüm çəkilib də. Bu milyonçular, milyarderlər var. Hamısını namusuna soxasınız şərəfsizlərin uğraşlar. Bir çeşit deyirim ki, ay qabil, həyatın təhlükədədir də. Sən bir dənə, 5 minə də var, 10 minə də var. Yaxşısı 25 min evrodur da. 25 min evro nə pox poldu ki, öz aramızda da. Bir dənə mən deyirim, ay qabil, sənin təhlükəsizliyin aradan qalxması üçün mən çox şey düşünmüşəm, hər şey düşünmüşəm. Bir dənə o yoldan gedəndə o avtomatik sağdan soldan çarpaz atəsi düşünürəm, amma əlacım yoxdur da. İlham Əliyev elə elətdirə bilər məni, çarpaz atəşlə vurdura bilər məni. Və elələrini vurdurub da, borzakonlarımızdan da elə vurduran olub da İlham Əliyev. Yəni bircə nəfər deyə bilmirəm ki, vurulan məmur, vurulmayan məmur, halal qazanan, haram qazanan, 25 min ala, ala. Geçinem falan o zaman onu adıma alamaram ay Zəki bəy. Mənim Almaniyada falan adamım var. Sənə bağışlanma ilə və yaxud Davernustan sənə bu maşını versin, işlətmək üçün versin. Yəni bir dənə nə məni qoy qıraq, Qənimət bəy üçün, başqalar üçün bu azadlıq üçün mübarizə aparan, həqiqi Azərbaycan deyən, həqiqi millət deyən, həqiqi xalq deyən, bir gözəl cəmiyyət qurmaq istəyən, Azərbaycanı Latviya, Estoniya, Avropaya tərəf aparmaq istəyən, hansı ki dünyamız da onu deyir, Bidenimiz da onu deyir. Hansı ki bir dənə elə milyonçu, pullu adam varmı? Ha? Yox, at övbə yoxdur, yoxdur. Hey, yaxşısının ağzına sikmək lazımdır bunların, Zəki bəy. Hərzi bir laminə şeytan edir, sən alıb olsun. Buyur Zəki bəy, davam elə, hacıdan davam elə. Bəli, yəni düz deyə Hacı Zeynalabdinin az da olsa müsbət gördüyü işlər də var, mənfi işlər də çoxdur. Səncə Almanya'da o vaxt neçə nəfər Azərbaycanlı ola bilərdi o şəhərdə, o bölgədə ki? Belə uzaq başı, belə deyim də, yəni bir ilə götürsün, bir il ərzinə. Almanya'da ola bilsəydi, bir 3 dənə, 5 dənə ola bilsəydi. 3 dənə, 5 dənə Azərbaycanlı ola bilərdi. Ondan artıq ola bilinməz. Onu çorunu yani qayırmaq, çorunu qayırmaq, deşib ki, mıxı cora soxmaq lazımdır. Nə, anamız ağladı hacılar, hucular. Söhbət yox, tək hacılar da öyle. Bak, xanlıqlar dövründə də bizim anamızı ağlattılar, ulu babalarımızın dövründə də həmin o elədilər. Çünki, məsələn, tarixdə vardı, məsələn, çünki Qacar Cavad xanı çağırtırır yanına, bağırır əlini, qolunu, ayağının altına, o qədər vurur ki, o qədər vurur ki, Gəncənin Cavad xanına. Bəli. Qadan alaram sən, başına dönərəm sən. Bax, bəli. Mən bir dənə, Allah rəhmət eləsin, tavariş ki vardır, qorşularımız var, tavariş. Allah rəhmət eləsin, Allah rəhmət eləsin. Sovet, tavariş, ustol, nə bilim, palma, belə kişilər var idi, o vaxt adlar belə belə idi. Və sözüm var, oturdu dizinin dibində, İndi o vaxtı sizin yaşdaydı onlar. Biz də bacı 3-5 yaşında, 3-cü, 5-ci sinifdə oxuduğum, 3-5-ci, 5-ci sinifdə oxuyan uşaqlar idik. Onlar danışırdı bəylərdən, xanlardan, ağzımız ayırıb baxırdı. İndiki uşaqlar elə kişiləri lağa qoyur, amma indi siz də gör, körpə vaxtı böyük kişilərlə, böyük insanlarla danışmışsınız. Hansı ki onlar 18-ci əsrin ortasından sizə xəbər verən babalarınız olubdur. İndi mən sizə nə demək istəyirəm? 18-ci əsrin ortasından sizə danışılır. Bizə, mənim məsələn o tavariş ki deyirdi, mənim atam belə deyir. Yəni 18-in 19-un əvvəli, 18-in axırından danışılır. Amma siz bəlkə də 17-ci əsrdən xəbər alırsınız. İndi bax, o vaxtı, o vaxtları, bu xan o xana qız keçirirdi, qız pay verirdi, qız. Bu padişah o padişaha qız, kəniz hədiyə eləyirdi. Sonra da Əlirzan çağırırdılar İlham Əliyevin dədəsini, babasını, Əlirzanı da Əlirz Əliyevi. O yaxşı daşşaq qırxan idi. Deyirlər ki, yox bu bel sürtür belə-belə. Öz aramızdır Zəki bəy. O vaxtı da belə bel sürtən var idi də. Düzdür, öyləmi məşrəb adına hamamıza. Ancaq, ancaq üzü ürgüşdən qırxırdılar. Eləmi xəncərdən, xəncərdən, ürgüşdən. Deməli, aşağı orqanları qırxmağı adam özü bacarmazdı. Adam bəzi yerləri qırxmağı bacarmazdı. Özü orada damarlar zaten keçirir, həssas nöqtədir.
o İlham Əliyevin babası Əlirzə bunun ustasıydı. Yəni baba bizim padşahlarımız onun ustası olub sonraymış lazım. Yox, bizim padşahlardan da dedin. Yəni demək istəyirəm ki, padşahlar bir-birinə kəniz hədiyyə eləyir, bir-birinə qızıl külçə nələr. Xalqı düşünən padşah göt verən olmayıb da. Ay uzun Həsən gödə Həsən, o biri Həsən, bu biri Həsən, ha başını buraxana ki. Hamısı anamızı dolbaldı qayrı. Buyurun. Düz. Yani ki həmin o dövrlərin elə yani düzgün aparılmaması və böyük dövlətlərin, böyük yani imperiyaların Azərbaycanda o neftin çıxması ilə maraqların olmasında bizi bədbəxt edir. Məsələn belə götürsək məsələn üçün Rockefellerin, Rothschildin və bir çoxlarının Azərbaycanda çox böyük gözləri var idi. İngiltərənin. Çünki Churchill elə belə demirdi ki, əgər İngiltərə dünyanın şahıdırsa onun başının tacı Azərbaycandır. Yəni bəli. Bu arada yadımdan çıxar birdən. A, qadan alım, baş yadım. Ən güclü Azərbaycanın xanı kim olubdur? Ən güclü. Gəncə, Cavad. Gəncədə Cavad xanları. Biri də Cavad xan, hər. Cavad xan, hər. Cavad xanın erməni niyə arvad erməni olmalı idi? Cavad xan Rus qoşunu belə çar Gəncəni işğal eləyə bilmirdi. Gəncə qala qapıları bağlanmışdı. Xeyr ola bax, erməni arvadı planlı şəkildə bir erməni uşağını döyürlər, onu evladlığa götürür. O uşaq böyüyür. Bir 15-20 yaş olan kimi qoyurlar Gəncənin bütün təhlükəsini, komendantı onu təyin edirlər. O da gecənin bir günündə qapıları açır, gecə ilə qırırlar Gəncəliləri. Deməli baxın ha, Cavad xan belə erməni dıllağından məşğul olmuş. Baxın ha, Cavad xan erməni dıllağından məşğul olmasaydı, erməni arvadını altına salmasaydı, indi bilmirəm o vaxt 69 yatırdılar, yatmırdılar, bilmirəm mən. Bilmirəm. Bunu deyirlər ki, o zamanlar türkçülər gətirdi, çıxartdı bizə. O tərdən, qərbdən gəldi. Nə hərə bir bahanə ilə. Elə o vaxtı da var idi. Sadəcə elə başımıza nə gəlir, ya şeytanın boynunu atırıq, ya qərbin boynunu atırıq. Neysə, Qabil, sözündə sən həqiqət var ya, bax. Mən gözümün qabağında olan şeyləri sənə deyim. Hələ mən məsələn üçün çox yaxşı yadımdadır ki, məsələn bizim Sovet hökumət dövründə gördüm ki, yuxunuz gəlir, yuxunuzu dağıtır. Yox, yuxum gəlmir. Yox, mən otur qulaq açıram. Yəni açığın sənə deyim ki, yəni Sovet hökuməti dövründə olduqca çox güclü siyasət aparırdılar. Məsələn üçün bizim nazirlərimizdi, bizim məsələn üçün dövlət aparatında işləyənlərdi, MT-də işləyənlərdi. Heydər Əliyev bu siyasəti spesial apardı. Onların çoxsunu yollayıblar Şuşaya. Başa düşürsən, Şuşaya yollayıblar. Həqiqəti sənə deyirəm. Bunu mən yəni dəqiqliklə nə deyirəm? Çünki Allah cəmi hamının ölənlərini rəhmət eləsin. Mənim bibim Milli Təhlükəsizlik Komitəsində işləyibdi. Çünki o 2-ci Dünya müharibəsində təyyarəçi olubdu. Ona görə o 52-ci il ərzində Berlin hansı şəhərində komendantı olubdu. Azərbaycana gələndən sonra sərhəd zonaları üzrə o baxıbdı. Yəni rəhmətli bibim baxıbdı. Çünki evdə olunan söhbətlərdən, zatlardan mən bunların hamısını gözəl bilirdim də. Spesial bizim bir çox nazirlərimizi yollayırdılar Şuşaya. Nəyə görə? Çünki orada cavan Nona, nə bilim, Aniya, Zad erməni qızlarını qoyurdular bunların qabağında qulluğa. Bilirsiniz də bizim də kişilər çox ehtiraslıdırlar. Olduqca çox belə bir şey görəndə, bir baldır zat görəndə, bir kimsə əyildirsə ta gözü oradan çəkilmir. Necə deyərlər, it də qısını qaldırsa, pişik də qalsın, bizim kişilər gözü olsa da oradadır, gözlər də var. Bəzən də məqsədə çatmaq üçün bütün sərvəti də qurban verir. Buyurun. Ay sağ ol, həqiqətən. Yəni, yollurlar orada da ki, nona çay gətirə, sinəsini belə, nə bilim, nətər onlar əstirirlərsə, bu sinə belə oynayır da bu, ləmbər vurur. Gətirir də, Vaqif da baxırdı, ya Eldar baxırdı, ya Şamil baxırdı, Nona, sən mənə çay gedir, bəs Eldar, bəs sənə qulluqcan, beşim, açır deyə təmiz açırdı bunun qabaq. Bax, belə bir çoxlarının orada müəyyən çəkilişləri olunurdu, müəyyən şeyləri və bunlar gəlb aparatda oturan kimi, orada Heydərin xüsusi adamları vardı, işləyirlər, münazınıyor, sən gedmirsən orada, bəs sən komünist ola, utanmırsan gedib erməni qızı ilə belə eləmsən, və həmin o erməni qızını o məcbur idi yanına götürsün, katib eləsin. O da ki, Arseni gətirdirib 30-dururdu, nə bilim, Burgeni gətirib 30-dururdu. Bax, belə dövlət aparır. Çünki o vaxtı Azərbaycanın xaricə çıxışında gedəndə həmişə bütün o qrupanın başında mütləq erməni olmalıydı. Mütləq erməni olmalıydı. Bir dənə Azərbaycan bütün tarixi, baxın, yəni arxivləri zədə gözünüzlə görəsiniz ki, bizi
Azərbaycanlı kimi ermənilər təmsil eləyirdi. Mahnılarımızı oğurdular, mədəniyyətimizi oğurdular və yazırdılar. Həm də ki, Füzuli meydanın yanında böyük bir bina vardı. Biz o vaxtı, yəni 90-cı illərdə biz gəldik, o kökünə çıxdıq. Amma yaxşı ki, sağ qaldıq. Çünki tamamilə düz deyirsiniz, Zəki bəy. Bax, Şəmkir söhbətlərində də o Gülsüm xanım deyir, o kişi paltarcı. Hər yerdə ermənilər, qastronomlarda tutun. Da o 5-ci, 15-ci, 20-ci, o bizi hər yerdə ermənilər rəhbərliyə eləyirdi bizə. Ay, sağ ol. Hər yerdə. Yəni, biz gəldik, ora çıxdıq. Yəni, biz, mən Bozqurtlar ki, biz müəyyən gizli şeyləri də öyrənmək üçün yəni MT-dən də müəyyən tanış adamlarımız var idi. Yəni bizlə çox yaxınlıq edirdilər. Bizə yəni nakolkanı verdilər ki, filan yerdə bütün Azərbaycanda olan ermənilər pulu yığırlar. Onu Füzuli meydanının yanında bir bina vardı. İminli orada yığırdılar. Bundan da şəxsən Heydər Əliyevin xəbəri var. 100% bilirdi Heydər Əliyev. Görbəcör, o Tula, Rusun Tulası. Və biz ora gəldik, çıxdıq, biz istəyirdik həqiqətən oranı yandıraq, partladaq. Açığım mən sizə deyirəm. Və baxdıq, gördük ki, orada hələ, məsələn, şəhərlərdə kameralar yox idi. Amma orada artıq kameralar vardı. Bax, o kameralara görə biz işə girişənmədik. Çünki, yəni, elə texnikanı bildiyimiz də yox idi. Yəni, bilmirdik onu necə zərərləşdirmək lazım, nə eləmək lazımdır ki, oradakı olan pulları biz yandırmaq istəyirdik. Başa düşürsün, çünki bu pullar yığılırdı, oradan da birbaşa Ermənistana yollanırdı. Mərkəzi Moskviya komiteyə yollardı, müəyyən insanları alsınlar, hazırlasınlar ki, Azərbaycana qarşı hansı işlər görüləcək. Bizim o vaxtımızdan xəbərlərimiz var idi. Yəni, mən YouTube-da da çıxışımda var ki, mən onu qoymuşam, çünki öz kanalımda çoxdan deyildi, orada çıxış deyilən birə, daha Allah saxlamışla, qabirlə çıxam, ona görə yazılar yazma. Biz antropologiya məsələsini ortalığa qoyanda, şəxsən İsa Qəmbərovna, bax, burada deyir, amma biləsiniz siz bunu. Biz, yəni, prezidentliyə seçkilərə zədə hazırlıq edir. Biz o vaxtı məsələ qoyduq ki, Azərbaycan dövlət idarə eləmə formasında antropoloji cəhətdən yoxlanılmalıdır, sonra o dövlət başına keçməlidir. Biz bu məsələni qoymuşduq. Və ona görə biz antropologiya məsələsini öyrənirdik. Şəxsən İsa Qəmbərovla Pənah, gəldilər onlar düz antropologun yanına, biz gizləndik orada ki, bizi görməsinlər və tapşırdılar. Əgər bir adamı antropologiya məsələsini öyrətsəz, sizi məhv edərik. Onlara dedilər. Biz bunu biz çıxmadıq üzrə. Özümüz spesiali çıxmadıq ki, o disin qutansın sözü. Düz indi həmin antropolog xanım rəhmətə gedibdir, amma orada olan insanlarımız hamısı sağ-salamatdırlar. Yəni, Azərbaycana gələndə şəxsən İsa Qəmbərov, sən bir qeyrəti, mən gətizdirib, bax, o söhbətin məsələsini eləyəcəm səninlə. Və sən məhkəmə qarşısında cavab verəsən. Çünki sən özün bilirsən ki, sən təmiz Azərbaycanlı deyilsən. Bunu mən bilirəm. Millət də bilməsən, mən bilirəm. Düzdür, Füzulidən sən əri. Amma 1905-ci ildə köçənlərdən söz. Və sizi Soros kimi komanda gətirib qoyub Azərbaycan, onu da bilirəm. Biz hamısını bilirik dəqiq. Çünki bizim hazırladığımız milli təfəkkür konsepsiyasını biz bilirik kimlər kimdir. Düzdür, zahirən cəmaat bilmirlər, bir çoxları, Əli Kərimli də bilmir. Seymur Əzi də bilmir. Bir çox siyasət məşğul. Amma bizim komanda bunu bilir. Ona görə mən deyirəm ki, bizim üyələrimiz hər şeyin fiksir bir təhlib kim kimdir. Ona görə hər bir kəs, mən prosa primer kimi çəkdim, ha, İsa Qəmbərov. Elə belə primer kimi çəkdim ki, o kimdir? Zahir Arif Hazırlı da bilir kimdir, necə deyərlər. İskəndəri necə siz biabır eləmək üçün, adını pozmaq üçün. Niyə? Çünki o Türk balasıydı. Yəni, mən Türk deyəndə də, yenə bu müzakirəyə qayıdıb o sözü demək istəyirəm ki, Türk deyəndə heç kim qorxmasın. Qabil deyirəm, mən Türk ama. Yəni, Türk sözünü Nuh Peyğəmbər birinci deyir. Türk sözünün mənası, mən Allahın əskəriyəm. Bir talış da Türk ola bilər. Avar da Türk ola bilər, Nəzgi də Türk ola bilər, Həzəmi Kürdü də Türk ola bilər. Əgər o özünü Allahın əskəri hesab edirsə və haqq ədalət uğrunda mübarizə aparırsa, deməli o Türkdür. Fərqi yoxdur, hansı qəbilədəndir. Əgər bu yolda mübarizə aparırsa, deməli o Türkdür. Yəni bu Türk sözünün mənasını anlamaq lazımdır, başa düşmək lazımdır. Necə ki, Azərbaycan sözü, az, qırmızı günəş, ər, kişi, vay, zadəgən yüksək düşüncəli insanlar, vay, canlılar, 28 qəbilənin birləşməsindən Azərbaycan.
Bu elə belə sözlər deyil. Yəni bunu bizim ulu əcdadlarımız, ulu babalarımız, strateqlərimiz bu sözü fikirləşiblər. 2700 il bundan qabaq hələ Fransiyanın dövründə Azərbaycan sözü artıq qoyulmuşdu. Düzdür, orada Z hərfi götürmüşdü. Azərbaycan sözü deyilirdi. Yəni bu məsələ deyilirdi. Hələ bunun dərinə də geçəri 10-15 min il bundan önceyə gedir bizim tariximiz. Yəni dərinə geçir. Prosu dünya tarixçiləri bu günləri şokdadılar ki, Azərbaycandan çox dərin tarixlər tapılır. Amma biz bunu açsaq gərək dünya tarixini dəyişək. Həqiqətən siz deyirəm, bu belədisinədir. Nəysə bu qala. İndi əsas məsələ ki, bizim dərdimiz böyükdür. Bax bu dərdimizi bir hansı yolla, hansı yöndə biz həyata keçirdik, qutarmalıyıq. Bunu gəlin birlikdə Macir hakimiyyəti ilə bərabər eləyir. Həqiqətən Macir hakimiyyətinin əsgəri olun, Macir hakimiyyətinin vuran qolu olun, Macir hakimiyyətinin gözü olun Azərbaycanda. Məsələ bunu həqiqətən deyirəm. Çəkinməyin, hər bir şeyi çəkin, hər bir məlumatı yığın. Bu vacibdir. Niyə biz gələn kimi Macir hakimiyyəti ilə bərabər siz də işləməlisiniz bu işin içində. Siz də bunu həyata keçirtməlisiniz. Öz aranızda olan əsil xalqını sevən, əsil öz kəndində tanınmış, həqiqətən də hər şeyə can yandıran nə üçün bələdiyyə rəisi olmasın? Nə üçün o, yəni ki, oxuyub savadlı, olduqca çox bilikli insansa niyə o durub Azərbaycan dövlətinin quruculuğunda iştirak edib o vəzifədə işləməsin? Nəyə görə məsələn üçün bir çox MTN-in işçiləri var ki, Heydər Əliyev gəlib ondan çoxlarını hələ vaxtı ikən işdən çıxartıbdır. İlham Əliyev də vaxtı hapsını qovubdur. Nəyə görə onlar bərk olub Azərbaycanın gələcəyi üçün, Azərbaycan birliyi üçün, Azərbaycan strateji məsələləri üçün işləməsinlər? Nəyə görə? Bir çox zabitlərimiz var ki, halbuki onlar olduqca çox gözəl həm Avropa, yəni NATO silahlarının necə strategiyası nədir, həm Rusiyanın strategiyası necədir, onları bilən insanlar nəyə görə Azərbaycan quruculuğunda, Azərbaycan ordusunun bərfasında iştirak eləməsin? Həlbət ki, iştirak eləyəcəklər. Bizə hər tərəfli bütün insanlar lazımdır Azərbaycanı bərf eləmək üçün, kasıbçılıqdan bütün xalqımızı qutarmaq üçün. Kasıbçılıqdan bütün xalqımızı qutarmaq üçün birinci növbədə milli korporasiyalarımız olmalıdır. İnvestisiyaları biz dəvət edəcəyik. Yeni texnologiyanın həyata keçməsi üçün əlbət ki, biz böyük oyuncularla bu şərtləri qabağına bizə onların da istədiyi bizdən olacaq, bizim də istədiyimiz onlardan olacaq. Amma şəhsəz məsələ odur ki, Azərbaycan marionet olmasın. Heç kəsin. Nə İngilisin, nə Amerikanın, nə Rusun, nə Farsın. Heç kəsin. Azərbaycan tam müstəqil Turanın başçısı olsun və bütün dünyada öz siyasətini apara bilsin. Azərbaycan belə olmalıdır. Bunun üçün də bizim çox gözəl düşüncəli insanlarımız var, strateqlərimiz var. Ona görə də mən hər dəfə buradan danışan deyirəm ki, hər bir tarixçi birinci növbədə fikirləşsin ki, Azərbaycan ən azı 2700 illik tarix konsepsiyasını yazıb qoymalıdır. Çünki bu vacibdir. Həqiqətən Avestadan tutmuş indiyənəcə. Yəni bu vacibdir bunu yazıb qoymaq. Hər bir kəs bilməlidir ki, qırmızı kitab olmalıdır. Prezident gəlib oturub ya baş nazir gəlib Azərbaycanı əgər idarə edirsə mən misal çəkirəm. Onun qabağında qırmızı kitab olmalıdır ki, hansı xəttləri keçə bilməz. Yoxsa bu çatqal kimi, Rusun tolası kimi yox. Gəlib oturub istəyirik, mən hər şeyi bilirəm. Sən hər şeyi bilirsən, iki dəfə qumarda dalıb uduzmağı eləmişsən. Sən hər şeyi bilirsən, ailəyə namusuna, qeyrətinə sahib çıxa bilmirsən. Sən millətə necə sahib çıxa biləsən? Nətən sən hər şeyi bilirsən? Sən hər şeyi bilirsən, şəhərdə cavan oğlanlar, cavan qızlar gecirlər, sən polis bir qeyrət alacaq, tutur basır maşında öz erişiyləsi üçün. Az olub belə şeylə, hələ üzə bir kişi çıxır, hələ qədər bunların çıxmayanı var hələ, utandığından. Sən onu həyata keçirdin ki, biri çıxır, kişərmə, şükərmə, sözcülə apar, polisdə onu zorlayırlar. Budur sən apardığın siyasət, ay alça, ay mında. Budur mu sən axşam vaxtı toydan, məclisdən gələn cavan bir ailəni polislər saxlayır, ərini bir yanda zorlayır, arvadını bir yanda zorlayır. Budur sən apardığın siyasət. Ərəbləri töhmüsən Azərbaycanda, pul çıxartıb soya-soya çəkdi-çəkdi qırırlar, qızlar aparırlar. O səfər qabrı qardışı biliyorsunlar, batırıb bütün şalvarını, nəclislə dolu durub zəng vurub qızlar çağırır, aparıb bunu yusunlar, şeylə oynasınlar. Görürsən mi nəcür alçalığı sən eləmişsən Azərbaycanda. O Mehir Qaloşun da ki ta superta tapdalamadığı adam qalmayıb orada. Onu da biz demirik ki,
çörüyü çıxart üzə qoydu da ki, sən arvadın Almanya'da nə poğ yiyibdi, İtalya'da nə poğ yiyibdi, Rusya'da nə poğ yiyibdi. Adıyor ki bununla. Videolar da var. Sənin də onun da Rusya'da kompromat videoları. Elə belə sonra 40 milyard pul qoymuşsa. Məcbur başı o qapaz vura vura necə ki, necə başı o qapaz vura vura. Rus ordusu tök zəngsəri. Rusların əli ilə də bütün cəngavar PPK'nın yecidi kürtləri verdi qabağa. Azərbaycan bayrağının üstündə bizim zabitlərimizi, əskərlərimizi zorladılar. Pıs sən sifət və oğraş. Dalın sən iki dəfə şey görmüyor, 100 dəfə görüb sən dalın şey. İki dəfə sən üçün heç nədir. Acın rast, nipidaras, treçi rast etörüksiyo. Belə deyirlər də məsələlərdə. Sən belə bir qeyrətsən də. Yəni sən hansı siyasətdə, sən də tərifləyən trollar, sən də şey tulalarındır da, çaqqallarındır da, yalanlar. Budur da Azərbaycanda ki, hərbi, Rusiyanın hərbi gençtabı yaradılır Bakının özündə. Gəncədə, Kürdəmirdə, Nasoslu'da. Yani evvelden biz bunu deyirdik de. Evvelden Qabil de deyir, Elşad de deyir, Mirzəli de deyir, Tural de deyir. Niye kulak asmırsınız da? Yani daim bu verilişin silahdaş olan insanlarına ait diyor. Qırağda, siz Rusya'da olsun, siz Avrupa'da olsun. Niye yakınlaşmırsınız bize? Neye göre siz istemiyorsunuz ki bu Azerbaycan'ı bu beladan kurtarma? Elə çıxdınız, geldiniz, oturdunuz elə burada. Ayda mesela siz sosyaldan neyse pularınız, yardınızı yiyip qara işliyorsunuz. Söbüyle hayat deyir. Bəs Azərbaycanın gələcəyini rahat istəmirsən ki, sənin Azərbaycanda da evin olsun, villan olsun, maşının olsun, Azərbaycanda yeni iş yerləri olsun, qəşən yaxşıca. Nəyə görə Azərbaycan Rumıniyada zavod açıbdır, nefti yollayır orada, oradan özünə yanacaq gətizdirir. Elə bunu elə Azərbaycanda qara şəhərdə elə var isə, köçürərdim başqa bir yerdə, tikərdim həmin o neft ayırma zavodunu, elə orada da əməlli başı təmiz, yeni texnologiya yürüzünə benzin bıraxardıq da, yağ bıraxardıq da. Satardık etrafımızda da her tarafa. Orta Asya'ya, Kafkaz'ın özünde, İran özünde. Neye göre bunu şey eləmişsin? Ona göre de mütləq biz fikirləşməliyik ki, bu rejime karşı hansı döyüş növlərini istifadə edelim. Bize lazım 4 avtomat, bize lazım 4 BMT, bize lazım 4 tank. Bize 5000 nəfər adam kifayət ki, bu rejimi həbs edeyim. 5000 nəfər. Arxayın olun. Bunlar bilmirlər ki, biz hansı strategiya ilə gələcəyik. Bunlar onu bilmirlər. Bu da hazırlanır. Əməlli başlı ki, bu rejimi. Bunlar ancaq bir şey qanırlar. Şillə, qapaz, təpik. Başqa şey qanırlar ki, bu yaxşı da tarikilər filan. Bunlar elə şey qanırlar. Şilləni ki, yumruğu ki, qoydum buna, onda başa çünki, hə, bunu lazım deyiləm. Başqa cürə qanmırlar. Həqiqətən də hazır olun, hər biriniz. Hər bir Azərbaycanın vətəndaşı, hər bir qeyrətli, mübariz oğlu mazir hakimiyyətinin yanında olmalıdır, mütləq. Və biz o nöqtələri bilirik, haradan zərbəni bunlara vuracaq, hansı siyasət aparacaq ki, həqiqətən hər bir Azərbaycan vətəndaşının kasıbçılığı qutarsın. Çayımız var, var. Qara kürümüz var, var. Balığımız var, var. Qızılımız var, gümüşümüz var, uranımız var, neftimiz var, qazımız var. Kənd təsərrüfatımız var. Necə deyək, aqrar sənaye və subtropikamız var. Ona görə də bunu rasional həyata keçirdəndə həqiqətən hər bir Azərbaycanlı 4000-5000 manat maaş alacaq və rahat yaşayacaq. Kruiz eləyəcək bütün dünyanı gəzmək üçün ildə bir kərəm otpuskaya çıxıb gedib gəzəcək ürək istədiyi yeri. Çünki Azərbaycanda bazar iqtisadiyyatı olacaq və hər bir kəs istədiyi biznesi həyata keçirdəcək, hökumətin nalogunu verəcək, milyonunu da qazanacaq. Heç bir məmur ona dur deyə bilməz ki, sən məni görməlisən, 70% mənimdir, 30% sən. Elə söhbətlər olmayacaq. Elə söhbətlər olmayacaq. Biz onsuz da Azərbaycana biz altımız dayamızı qoyan kimi bizim haqqımızdır öz pulumuzu götürmək. Bizim öz haqqımızdır, mən bunu qabağızdan söyləyəcəm. Və haqqımızdır ki, bizimle beraber döyüşenlerin de hakkını verir. Bu bizim hakkımızdır. Bunu başa düşün. Deyir, tüstüsüz o da olmaz. Yani hep kim kirleşmesin ki gelip bizde oturacak bunlar kimi yiyip içecek. Bizim öz bu işi görüp kurtardığımıza göre bizim mükafatımız var. O mükafatımızı götürecek. O bize bak böyle bəsdir. Artık öyle bize lazımdır. Həqiqətən. Və kimlər də bu yolda can qoydu, onların da mükafatı var. Onları da heç kim bir kəlmə söz deyə bilməz. Bu həqiqətdir, mən sizə deyirəm. Çünki düz oturalım, düz danışalım ki, sonra deməyəsiniz ki, və dövlət aparatında işləyənlər ondan sonra
onların da gözəl məbacibi olacaq. Polisdə işləyənlərin də gözəl məbacibi olacaq. Prokuraturiyada da hakim olanlar da hamısının qəşəng maaşları olacaq ki, haqsızlıq olmasın. Haqqı ədalə olsun. Haqqı ədalət. Başa düşürsünüzmü? Biz bunları həyata keçirdəcəyik. Ona görə deyirik ki, rahat sən oturub maşın alıb sürə biləsən. Rahat sən ev tikdirə biləsən. Rahat sən torpaq sahən olsun. Rahat sən xaricə gedib gələ biləsən. İstədiyin biznes həyatını qurasan sən. Başa düşürsünüzmü? Bunu hər bir biz xalqımızın quluyuq, nökəriyik. İstəyir Qabil olsun, mən olum, Elşad olsun, Mirzəli olsun, Tural olsun. Yani ki, mən durup hamını bir-bir sadalamıyor. Biz xalqımızın nökəri quluyuq və Allahın quluyuq. Ona görə də biz bunu həyata keçirdəcəyik. Yani burada çox söhbətlər eləmək olar. Başa altıma istəmirəm ki, Qabilin də olduqca çox yaxşı sözləri var deyəcək o barələrdə də. Yani ki, yenə də görüşəcək, yenə söhbət eləyəcək. Qabil mən üzrünü hesab eləginə Allah saxlamış. Mən yani namazımı da kılmalıyam. Allah saxlamış. Ne oldu bey? Allah kabul eləsin. Buyurun, çox sağ olun. Değerli vətənlərim, Allah mənə. Təşəkkür eləyək. Efirimizin digər mərhələsi. Deməli, burada nələrdən danışacaq. Artıq İlham Əliyev ümumiyyətcə jurnalistlərin İlham Əliyev jurnalistlərin artıq görürsünüz hamısını basır içəri. Yeni jurnalistlər də bu nədir? Əliyarlı və Elnar. Mina Əliyarlı və Elnar da Qasımovada polisə çağrılıbdır. Görürsünüz. Görürsünüz. Bir artıq bu 6-cı, 7-ci jurnalist İlham Əliyev tutur basır dama dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Budur ancaq İlham Əliyev bunu bilir. Mən deyəndə İlham Əliyev havanı da satır, insanlara inanmırsınız. Buyurun, baxın. Deyəndə ki, turbaya hava, qaz turbasına hava vururlar. Millətin haqqına girirlər. Bunlar bu oyunda, rayonda oyun çıxardırlar. Heç kim inanmır. Sonra deyirlər ki, Bəxtiyar gəlir, video çəkir oradan buradan. Hə, çəkəcəm, da qoy baxsın, ona deputat da qoy baxsın, icra hakimiyyəti da qoy baxsın. Ana liniyanı bu boyda qaz vuranlar. Gör neçə saatdir? 45 dəqiqədir bu. Bir saatdir bu burada işləyir. Adını da qoyublar ki, məktəbin sisteminə su düşüb. Məktəbin sisteminə su düşüb, get məktəbin sisteminə vur. Niyə gətirib ana liniyanı vurursan? Deyərli həmvətənlərim, mən sizə deyəndə ki, İlham Əliyev havanı satır, bu xalqa havanı da satır, inanmırsınız. Deməli, yanğından sonra da bazar təmiz yanıqdır. Azərbaycanda Bakıda yanğın olandan sonra, baxın, Bakıda yanğın olandan sonra niyə hər şey yanandan sonra söndürürlər? Yəni, bax, salamat bir şey qalmayıb. Nəmə, Allah bilir nə qədər ərazisi var, buranın heç mən bilmirəm ərazisini. Neçə yüz, neçə min kvadrat kilometrdir. Baxın, neçə min kvadrat metr daha doğrusudur. Amma mən bilmirəm ərazisi nə qədərdir. Amma bütün hallarda çox böyük bazardır, mən orada dəfələrlə olmuşam. Sadəcə yandırdılar. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bəzi xəbərləri vermək istəyirdim sizə. Yollar 2 gün bağlı qalacaq. Ayın 25-nə dək şəxsi avtomobillərdən istifadə etməyin. 23-25-də Bakıda əlamatlar hadisə olacaq. Spec idarə etmə. Bu nə deməkdir baha görə? İdarə etmiş orası 18-ci sesiyası BMT-nin Mərkəzi Asiya İqtisadiyyatları üçün xüsusi proqram səmimiyyəti çərçivəsində Spec-ən dövlət və hökumət başlılar. Uzun sözün qısası. Burada nədir məsələ? Amerika sanksiya verir. Amerika, Avropa, Ermənistana dəstək çıxır. Hər şey. İndi BMT adından bağlı bir lazımsız bir tədbirə görə yolları da bağlayırlar ki, bax. Görürsünüz nələr var, nələr. Biz BMT ilə yaxın imişik. Birinci, BMT ilə Amerika ilə dəxli. Birincisi, BMT ilə Amerika ilə. BMT odur, bax. BMT Fələstini dəstəklədi. Bir sutka keçmədi. İsrail prezidenti dedi, üzr istəməlisən. Çıxdı, nalamıxa vurdu. Vurdurdular, yəni BMT-ni o günə qoydular. Yəni BMT nə dəxli? BMT Rusiyanda müdafiə edir. BMT hamının BMT-sidir. BMT-nin o qədər gücü yoxdur. Elə yolların bağlanmağından istifadə edib, xalqın başının qarışmağından elə rusları, bəlkə də Bakıdakı tikilən qərargaha rusları elə onda gətirəcəklər. Burada bir anamız bax belə gedir, balası əsgərlikdən gəlib, dəyərli həmvətənlərin balası gəlib əsgərlikdən və dizi üstə gedir. Hamısı cəhalətin, baba,
Baba baba. Baba baba. Baba baba. Kasıp bunun kasıbıdır bak. Baba baba baba. Değerli vətənlərim, biz elə dedən işim düzəlsin, qərib seydə diz üstə gedəcəm. İşim düzəlsin, nə divarlarını yalayacağam baş kəsik seydin. Oğlum salamat gəlsin, 4 ayaqlı qabağına gedəcəm. Cəhalətin gedir. Bu ağılda insan elə kasıb olmalıdır. Bu ağılda insan belə yaşayır, ümumiyyətlə həyatdadırsa buna da şükür eləməlidir. Buna da şükür eləməlidir dəyərli vətənlərim, dəyərli soydaşlarım. Deməli dostlar, 15 Temmuz'u yapanlar sizi rahat bırakırlar mı? FETÖ mü yaptı 15 Temmuz? Nasıl bir yasadan bahsediyorsunuz? Yandaş Bey, 15 Temmuz'u FETÖ yapmadı. Sizi rahat bırakmazlar. Ancak ayakta sağlam durursanız rahat olursunuz. Yegane qabil Türk oğluydu ki, her zaman deyirdi 15 Temmuz'u FETÖ yapmadı. 15 Temmuz ile Erdoğan'la Ruslar bir yerde bu taktikanı çizdiler, Ruslar yaptılar 15 Temmuz'u. 15 Temmuz olmasaydı Erdoğan iki dönem prezident seçilənməzdi. 15 Temmuz'a göre darbe deyə xalqın bütün qeyrətli generalların, bütün qeyrətli oğlanlarını hamısını öldürdüler, bastılar türməyə 15 Temmuz'a göre. İlham 15 Temmuz hadisələrini çox edir. Məsələn, Gəncə hadisələri, Nardaran hadisələri, Tərtər hadisələri, 2003-cü il, 2013-cü il. Bunlar hamısı 15 Temmuz'un növləridir ki, Azərbaycanda olan. Azərbaycana uyğun kapasitədə olan növlərdir. Bax, indi balaca 15 Temmuz hadisəsi baş verir. Bütün bloggerlərə hücumlar edir, İlham Əliyev killerlər göndərir. O da jurnalistləri Azərbaycanda həbs elətdir. Bu hamısı nədir? 15 Temmuz. Hə, artıq xiyar nə buydu xiyar da bu. Baba, İlham Əliyev bu xiyar soxulmalıdır. Bax. Arkadaşlar, daha öncə qarpuzu gördüm, kavunu gördüm. Amma salatalık siz deyin xiyar. İlk dəfə ben böyle bu kadar büyüğünü gördüm. İçine ne attılar, orman mı attılar, iklimleri mi öyle? Hayretle, sizin izlediğiniz gibi ben de hayretle izliyorum. Arkadaşlar daha önce karpuzu gördüm, kavunu gördüm ama salatalık siz deyin. Bu xiyarları sokmak lazım değil İlham Əliyevə. Bu arada ben elə bugün Almanya'da bir parktan geldim, daha bir yol qırağından geldim. Adice yol qırağında, deməli yarpaqlı güldü de elə bir gül. Adicə necə deyim, nətər gül. Balaca bax, boyu bu boyda olan güldü. Gülün üstündə meyvəsi bizim o moruq yemirikmi? Adicə qara moruq. Toçunu bax elə bir meyvələri var idi. Sözüm indi onlar gibi hər cürə şey, hər cürə hibridləşdirirlər, hər cürə düzəldirlər. Anca qətiyyən. Buna bak. Buna bak. Baba bak. Bak. Ne dedi, ne dedi? Erdoğan'ın götünün kılı. Bana tükürsün. Kayıp benim ağzıma tükürsün. Abi Tayyip Erdoğan anamın üstünde yatan Sorosburg anamdadır. Tamam mı abi? O adama hiç kimse bir şey diyemez. Reis'e tamam. Söyleyeyim. Ve fanatiyim. Canımı veririm. Bazen diyorum ki çocuklarımın ömründen alsın size versin diyorum. Çünkü bu bir keşif. O kadar önemlisiniz. Doğan peygamber efendim var işi düşünüyor. Değerli ama indi bak Recep Tayyip Erdoğan indi prezidentliğinden çıkası olsa indi gedesen deyesen ki uşağının canı yok, uşağının böreklerini Erdoğan'a salacağım. Görev verirler mi? Prezidentliğinden geçse Erdoğan. Deyirler ki gel indi yüreğini ver, böreğini ver, görün verəcəklərim. Ne kadar geri zekalı, ne kadar axmaq düşünür. Be, bu düşüncədə bu zihniyet məhv olsa yaxşıdır. Bu zihniyet ümumiyyətcə ölsə yaxşıdır bu zihniyet. Ne dedi, ne dedi? Kurban Tayyip Erdoğan'a. Adam, adam. Kapını düzgün konuş. Adam öyle deme. Kapını düzgün konuş. Kapını diyor. Sen kurban olabilirsin, ben kurban olamam. Ben olurum. Tamam, ben olurum Tayyip Erdoğan. Olabilir. Sen olma. Kurban olurum. Bitti bu kadar basit. Kıçını da yalarım, götünü de yalarım. Adam gibi adam, adam. Ey güzel ana. Görürsünüz değerli vətən, deyir, kıçını da yalayaram, götünü de yalayaram. Bak bu zihniyet məhv olsa yaxşıdır. Bu zihniyet ölməlidir, bu zihniyet yaşamamalıdır. Bu zihniyetin yaşamağından da yaşamam. Bak ama burada bir gözəl bir, bunu mən demirəm, bunu alim Ricardo Dablo deyir, Dablo, mən demirəm, mən oxuyuram sadəcə. Görək nə deyir? Hindular 3000, baxın ha, hindular 3700 ildir ki, nə gözləyirlər? Kalkini gözləyirlər. Buddistlər 2600 ildir ki, Maltreyanı gözləyirlər. Yahudilər 2500 ildir ki, Məsihi gözləyirlər.
Hristiyanlar 2000 ildir ki İsa'nı gözləyirlər. Sünnə 1400 ildir İsa Peyğəmbəri gözləyir. Müsəlmanlar 1300 ildir ki Məhəmmədin ailəsindən Məhsiyi gözləyir. Şiyələr 1080 ildir ki Mehdini gözləyirlər şiyələr. Deməli Durusilər, Durusi bilmirəm indi hansı millətdir, 1000 ildir ki Həmzə ibn Əlini gözləyirlər. Deyilə mətələri, bax gözləyirlər, gözləyirlər. Sadəcə sən sakit dur, sən gözlə, sənin götünü də qayırsalar, sənin haqqını da yisələr, sən gözlə, səni kimsə gəlib azad eləyəcək. Əslində qalsa İsrail bugün yoxdan var olan, get-gedə böyüyən İsrail, dünyanı artıq idarə eləyən bu Yahudi lobisi, heç də üzdə bizdə güyə ki, Məsihi gözləyirik deyir. Onlar öz işlərini görürlər. Ancaq biz müsəlmanların qabağına yem atıblar, biz nə isə gözləyirik, gözləyirik, gözləyirik. Bəli, Yaponlar bugün, Yaponlar, buddistlər, 2600 ildir o buddistlər, o Mayit Reyanı gözləsə də, bugün Yaponların dünyada yeganə ölkədir ki, 192 ölkəyə pasaportlarınla, öz daxili pasportlarınla 192 ölkəyə gedə bilirlər. Dəyərlə mətənlər. Birinci yerdədir Yaponiya. Təsəvvür edin ki, ərəblər hara getsin? Biz müsəlman türklər hara getsin? Biz ya hamballığa gedəcəyik, ya hamballığa gedəcəyik, ya da ki, nəm deyib o, ümrə ziyarətdən zadan, nəm ora bura ziyarətkarlar gedəcəyik, güya günahlarımızı yüməyə. Günah içində batırıq, günahlarımızı yüməyə. Amma baxın, Yaponlar bugün dünyanın yeganə ölkəsidir ki, dünyanın 192 ölkəsinə gedə bilirlər. Yəni, heç nə gözləməyin. Özünüz xilas olmalısınız bu sürtük rejimlərdən, bu dəyyuslardan. Budur, bax, İlham Əliyev Sahil Babayevin dediyinə dəstək verdi. Sahil Babayev dedi ki, Azərbaycan xalqının, cavanlarının, gənclərinin 15,8% cəmi işsizdir. O da kefindən işləmir. 15,8% cavanlar işləmir. Gənclər arasında işsizlik 15,8% olan da çoxsu tələbələr zadlardır. Ancaq İlham Əliyev də nə dedi? Dalıncaq. Ölkəmizdə işsizlik, yoxsulluğun səviyyəsi ciddi şəkildə azalıbdır. Ciddi şəkildə azalıb. İndi gəlin baxaq. Gənclər, yəni 15% gənc demək işsizdir demək, dəyərlən vətənlərim. O deməkdir ki, hər 6-7 adamdan biri işsizdir. İndi siz Allah, kəndiniz, məhəlləniz, kəndinizə baxın, məhəllənizə baxın. Hər 6-7 adamdan biri mi işsizdir, yoxsa hər 10 adamdan, 20 adamdan biri mi işləyir? Qardaş, siz elə bilirsiniz, o gev körpün altında hamballıq eləmək, o iş sayılmır. Kimisə pəncərəsini silmək, o iş sayılmır. Kimisə qapısında yer əkmək, kimisə suvağını suvamaq, kimisə polunu vurmaq, o iş deyil. İş harada olur? İş devlət işidir. Devlət qulluğu və qeyri-devlət qulluğudur. İş rəsmi işdən gedir söhbət. Rəsmi işdən gedir söhbət. Məsələn, məktubda texniki işçi, sokarda işçi və ya tar, bu rəsmi işdən gedir. Yoxsa sən gedib kimisə darvazasını silirsən, qapısında hamballıq eləyirsən. O iş deyil. O bugün var, sabah yoxdur. Ona görə dostlar, siz Allah. Baxın, İlham təsdiq eləyir, deyir və Sahil Babayev də deyir. Birinci Sahil Babayev İlham Əliyev yalançı çıxardır. İlham Əliyevi yalançı, çünki İlham Əliyev demişdi ki, keçən illərə qədər Azərbaycanda işsizlik səviyyəsi 4,6-5% civarındadır. Amma Sahil Babayev 15,8% deməkdən İlham Əliyevi birincisi yalançı çıxardı. İlham Əliyev də 15,8 deyə bilmir, axı keçən ilə qədər demişdi ki, 5% işsiz var axı. İndi deyir, önəmli surətdə azalıbdır. İndi nəyə görə İlham Əliyev bunu deyir? Çünki sabah hökumət dəyişəcək İlham Əliyevin dünyanın harasında da olsa yalançı cinayətkar prezident kimi axtarışa veriləcək. İlhamın ağzına veriləcək. İlhama onda deyəcəklər, sən demişdin işsizlik 5%-dir. İşsizlərin rəqəmi bu, sayı bu. Niyə aldadırdın xalqı? Xalqı aldatmağın özü bir böyük cinayətdir.
İndi bəzi nefti qazı Rusun boynuna atacaq, Erdoğanın boynuna atacaq, gücüm çatmır, İngilisin boynuna atacaq. Amma bu gerçək real rəqəmləri kimin boynuna ata biləcək? Ha? Kimin? Putin dedi ki, Türk bütün rayonlarda zavodlar var, süd zavodları, zirzibillər var. Çəkçinin məhsulunu almasınlar, o zavodlar işləməsin, çəkçi ac qalsın. Putin dedi bunu. Ha? Putin belə şey deməyib axı. Dəyərli vətənim, hər şey boynuna atacaq. İlham Əliyev sadəcə götünün poxunu təmizləyir. İlham Əliyev sadəcə, necə deyərlər, sabahını düşünərək İlham Əliyev müəyyən təmizlik, yəni sözlərinə düzəliş verir, nə qarı, nə pox deyir. Deməli, dəyərli vətənlərim, deməli, bir sizə məlumat da çatdırım, bax burada. Deməli, müharibə iştirakçısı olan məktəb direktoru qəfil vəfat etdi. Bunun müharibə iştirakçısı olan məktəb direktoru qəfil vəfat etdi. Baxa, Saatlı rayonu Əhməd Bəyli kəndi orta məktəbinin direktoru, vətən müharibəsi iştirakçısı Eldost Azayev qəfil dünyasını dəyişibdi. 44 yaşlı direktor ötən gecə yaşadığı evdə vəfat edibdi. Eldost Azayev vətən müharibəsinə könüllü gedibdi. Əlbəttə ki, bax bu adam, deyəcəksiniz bu adam nə oldu elə öldü, yıxıldı, özə məktəb direktorudur. Deyinmi sizə? Deyinmi sizə niyə öldü bu? Ay, sağ o. Təhsil şöbə müdürü bir cırğı qoyurlar, heç bir təhsil olmayan təhsil şöbə müdürü. Deyir ki, ya regional, ya zonal, deyir ki, sənin müəllimini qoyacam direktor, sənin ağzına verəcək, mənə dəxli yoxdur, sən Qarabağda savaşıqsan. Və salam, direktoru sındırır. Direktor sındırır, direktor tavana otuzdurur və direktorda nə olur? Özünü asır, ya zəhər içir, ya dərman atır, ölür və adını da nə qoyurlar? Öldü. Nə tərə, laboratoriya yoxdur mə? Hər hansı bir ölüm səbəbini ortaya çıxardan səbəb və dəlillər ortaya çıxmır mı? Sadəcə, pox yiyirlər qardaş, intihar eləyib, intihar. İntiharın həcmi yaşı balacalaşır. Amma intiharın vəzifəsi, rütbəsi böyüyür, böyüyür, böyüyür. Dənəmədən ənəm, ictimai fəallar budurlar, bu budur. Hamısını tuturlar, basırlar içəri. Hani deyirlər ki, Azərbaycandan mübarizə apar. Nədir? Bu körpə-körpə, cavan-cavan, günahsız-günahsız ictimai fəallar, Gürcüstan jurnalistlər tutulur. Nə oldu, niyə tutulur? Dənəmədən ənəm. Gecək burada bir xəbərə baxaq. Bacı! Sen de gördün. Buna bak hanımın. Bacı. Ay kız. Paranla vurmuştu. Kızım bir dakika hanım ben kukaycım. Paranla vurmuştu kızım. Paranla vurmuştu kalın. Açkı da düştü. Sen de vurdu. Müəllimlər niyə vurmalıdır uşağı, niyə vurmalıdır? Sistem onu tələb edir, dostlar. Sistem onu tələb edir. Yəni, o müəllimlər vurmalı, sistem onu tələb edir. Çünki başqa sistem yoxdur. O müəllim bilir ki, o zay uşaq zay olduqca bunu 11-ci sinifə qədər bezdirəcək. O bilsə ki, Almaniyada kimi 4 cürə məktəb var. O bilsə ki, o oxumayacaq, yox, qalacaq növbəti gələn il ağıllanıb oxuyacaq. Müəllimin sistem, qanun, qanunların o yoxluğu, zəifliyi ancaq qanun şahdır. Polisin, o reisin polisin oğlunu vura bilərmi, uşağını vura bilərmi? Yox, deməli kimsəsinin uşağını vurur. Niyə vurur? Müəllim 200 manatdan 200 manatdan dolanan var. Deməli, o biraz qorxu-qorxu, uşaq gəlsin, ana, müəllimin pul verilməlidir, ha! Bax, bunun üçün vurulur. Prezident İlham Əliyevin qəhbələri, bax, İlham Əliyevin axranaları, villa tikirlər, baxın. İlham Əliyevin axranalardır bu, villa tikirlər, Bakıda, baxın, qara köynək, bizim adamlara da pul atıbdır, baxın. Hani Qabil deyirsiniz, maşinlikli yolu eləyibdir, Qabil kiməsə pul atıbdır və Qabil atdığının demək olar ki, Qabil o atdığı dediklərinizin hansı ki atmamışdı, sadəcə vasitəçilik eləmişdi. Demək olar, yarısını qaytardı, yarısı da borcum olsun deyirəm. Qaytaracam. Ancaq İlham Əliyev, sənin bu axranaların
cemaatin milyonlarını atıblar. Sənin özün xalqı atırsan onu başa düşdük. Ama sənin axranaların milyonları atıblar. Onları niyə sən cəzalandırmırsan İlham Əliyev? Budur bax, zabit təqdimatını pulundan satan 71'in reisi polkovnik. Budur bax, polkovnikdir. 71'inci, 71'in reisidir. Bax, polkovnikdir. Rütbəni də, vəzifəni də pulla satır, bax. Həmən bu işə də baxmır, ha. Həmən bu qadına atıblar bizim adama, ona da baxmır, ha. Bax, bu qızın qardaşı da, dayısı da İlhamın axranasıdır, bax. Bu qızın qardaşı da, dayısı da İlhamın axranasıdır. Bax, oğlan da bizim adama atandır, bax. Prezident mühafizəçiləri. Prezidentin sağında, solunda gəzənlər sadə vətəndaşlara niyə pul atırlar? Deməli, buna bak İlham Əliyevin qəhbə axranı. Bunlar hamısı İlham Əliyevin axranalardır. Baxın, deyəcəksiniz bu boylu puxunlu deyilər. Bunlar hamısı zabitdir, polkovniklərdir. Nə bilim, hansısa bir rütbə daşıyanlardır. İlham Əliyevin təkil axranası boynu yoğun olub, kürəyi enli olmur ki. Deyiləmədən buna bak İlhamın axranasıdır. Bak, bizim adama pul atandı. Bak, bak, bak. Niyə vermirsən, hə? Göt oğlu göt. Ayananı, başını qabili sevənlər əmizdirsin, dincəsin, dillin üstünə töksün ananın başını. Niyə? Niyə pulu vermişsən, hə? Ha? Qudurdun uşu? Dəyələmədən oxuyaq bunu. Qeyd etmək istəyirəm ki, özüm fərdi əməklə məşğul bir xanım, bir cəcic qızım Xədicəni tək başına böyüdürəm. Bak, qadın şikayət edir, polisə şikayət edir, mənə yox, mən sadəcə məktubu oxuyuram. Onu böyüdüb boya başa çatdırılması gələcəkdə təhsili ilə bağlı biraz pul yığmağa qərara aldım. Qonşularımızla qızımın təhsili ilə bağlı söhbət zamanı ona pul yığdığımı bildirmişdim qonşularıma. Uşaqlardan qonşum, uşaqlıqdan qonşum olan İskəndərov Natiq Fazil oğlu deməli 2001-ci il mart ayında mənə bildirdi ki, uşağın təhsili üçün yığdığın puldan deməli 1500 manat pul ver, 10-15 günə qaytaracam. Mən ona qonşu kimi həmin pulu verdim. Üstündən 15 gün keçdikdən sonra həmin pulun üstündən 500 manat qoyub geri qaytardı. Yəni 1500 almışdı, 2000 qaytardı. Sonra mənə bildirdi ki, belə pulların olanda mənə faizə ver, mən sənə adamlara verim, artıqlamasıyla qaytarsın. Nəysə, uzun sözün qısası da bir balaca faiz verən adam idi. Faiz verən adam idi. Nəzə pul qoyub geri qaytardı. Dedim ki, iş yoldaşıma əlavə yenə də pul götürüb, yenə də pul götürüb, bir iki dəfə artıq pul qaytarıb şirinləndiribdi. Sonra gəldi ki, aprel ayında iş yoldaşımdan Hikmət, Andrey, Elmar, Vüqar, Araz, tanış deməli makler, Zaur, bir dənə də yaxşı dostuma pul lazımdı. Ümumilikdə 57.400 manat pul bir aldılar. Ondan sonra nə bilim nələr aldılar, nələr aldılar, 1000-2000 aldılar, 18.000 bir aldılar, akşı 120.000 bir, nə olub ki, aləm dəydi bir-birinə də, qadının başını, hər dəfə də adam o ilişdiriblər də adamı, prezidentin axran aslaqa, prezidentin adından danışır belə böyük adam ki, hər dəfə də daha çox şey eləyəcəyik, daha çox qaytaracaq, daha çox qaytaracaq. Bütün adamın pulunu, yani 100 minlən artıq, 100 minlən artıq pulunu opşumuzun sözün qısası alıbdı. Sonra biraz hədə qorxu bəylərə, mediyaya şikayət 10 min qaytarıb, 9 ya 10 min qaytarıb, qalan hamısını qaytarmır. Artıq polis də baxmır, bax, bax, bu oğraş, bu qəhbənin doğduğu prezidentin mühafizəçisi Babucədə pulu qaytarmır. Onun da kirişalıq eləyirlər. Bax, bu polkovnikdir. Rütbə vəzifə satan polis polkovnikidir. Üstəlik, bax, bu qızın qardaşı, dayısı, hamısı prezidentin, hamısı axranasıdır, şəxsi axranasıdır. Və dəyərlən vətənlərim, görün gün, ölkə nə günə qalıb ki, artıq siqanlıq nə yerə çatıb ki, prezidentin axranaları xalqı soyur prezidentin adından istifadə edərək. Dəyərli mədənlərin dəyərli soydaşlarım, nəysə, uzun sözün ki, çox uzatmayaq, çox önəmli xəbərlər dedik, çox önəmli xəbərlərdən danışdıq. Kürdəmirdə Rus qoşunları var artıq, Kürdəmir Rusiyadır, Gəncə Rusiyadır, siz Qarabağ, Xankəndi gözlədiniz elə.
Xan kəndinə şirə verdi İlham Əliyev orada götünü başını borcudu. Elə bildiniz Qarabağ alınıb. Və fikirləşmədiniz Qarabağ alınıbdır. Azərbaycan gedib. Fikirləşmədiniz. Fikirləşmədiniz Azərbaycan artıq Rusiyadır. Fikirləşmədiniz. Anamız ağlar qaldı. Müstəqilliyimizin içinə yetdi İlham Əliyev. İndi isə gedin Xan kəndində kef eləyin. Vəssalam, heç süpürməyə də buraxmırlar Xan kəndini. Nəysə, hələ 60 gün vaxt veriblər. İlham Əliyev beynəlxalq məhkəməni udubdu. O ermənilərin hamısının götünü yalaya-yalaya gətirməlidir. İlham Əliyev olaraq qulluq eləməlidir. Məhkəməni uduzub İlham Əliyev. Göt verən İlham Əliyev. Sənə deyəndə İlham Əliyev devlət sərhədini pozma. Putin əmrinlə qoşunları Gorusa, Qafana, o bölgələrə devlət sərhədindən o izə soxma. Soxdun mu? İndi Ermənistanın tam silahlandırmağına zəmin yaratdın mı? Ermənistanın tam silahlanmasına haqq qazandırdın mı? İlham Əliyev, sən nə edəsən indi? İlham Əliyev, nə isə. Belə yerdə deyirlər, ağzına daş şağıma belə oğul. Nə gəzirdin? Dəllərdə götün gəzir. Dəllərdə. Nə isə, sağ olun, salamat qalın. Əzizim vətənlərim, sabah da gözəl xəbərlərimiz olmalıdır. General burada, hörmətli adamlar burada yazıblar. General deyirəm, bəlkə də elə İlham Əliyevin öz uşaqları mənə məlumat verir. Mən azdır-azdıra deyirəm həmişə. Azdır-azdıra. Nəysə, sağ olun, salamat qalın. Artıq sabah qoşaram da. Sabah geniş efir eləyərik. Bir saat yarım olmalıdır. Amma iki saat yarıma dirənir. sağ olun, salamat qalın. Sabah görüşənə qədər.